Salam əziz tələbələr, mən Magistratura Az Təhsil Mərkəzinin məntiq müəllimi Səfirə Orucova. Bugün sizlərlə kursumuzun 10 may tarixində təşkil etdiyi ümumi sınav 7 imtahanı suallarının izahına baxacağıq. Elə gəlin birinci sual ilə başlayaq. Birinci sualda vərəqin qatlam kəsilməsi mövzusuna aid olan sual tipidir. Görürük ki, burada bu xətt üzrə, yəni diaqonal boyunca sizin şəkliniz simmetrik olmalıdır. A variantına baxsanız, A variantında həmin simmetrikliyi görə bilərik. B variantında həmin simmetriklik yoxdur. Elə doğru cavab da B variantı olacaq. Çünki burada deyil, açılışı ola bilməz. B variantını seçəcəksiniz. Digərləri də göstərim. C variantında diaqonal boyunca qatlasanız üst-üstə düşəcək. D variantında da eyni şey. Və Y variantında da yenə üst-üstə düşmə var. Cavabınız oldu B variantı. 47-ci sual ardıcıllıq bölməsinə aid olan sual nümunəsidir. Siz buna sadə ardıcıllıq olaraq yanaşsanız heç bir şey əldə etməyəcəksiniz. Çünki xaotik düzülüş görəcəksiniz. Amma buna mürəkkəb olaraq baxsanız, yəni 90, 81, 72, 52 və sual işarəsinə bir baxsanız, bu ədədlərin rəqəmləri fərqinə baxmalısınız. 9 və 0-ın fərqi elə 9, 8 və 1-in fərqi 7, 7 və 2-nin fərqi 5, 5 və 2-nin fərqi 3, və sual işarəsində elə bir ədəd yazmalısınız ki, həmin ədədin rəqəmlərinin fərqi sizə 1 versin. Yaxşı, deyə bilərsiniz ki, A variantında 34-də, C variantında 12-də, D variantında da 43-də hər birində rəqəmlər fərqi 1 verir. Hansı variantı seçək? Bütün rəqəmlərə baxsanız, bütün ədədlərə baxsanız, istər 90-da, 81, 72, 52-də, yəni onluq mərtəbəsində olan ədəd, birinci yazılan ədədiniz böyükdür ikincidən. Demək ki, nə 34-ü, nə də 12-ni seçə bilmirsiniz. Çünki 34-də 3 4-dən böyük deyil, 12-də isə 1 2-dən böyük deyil. Yalnız doğru cavabınız D variantı olur. Çünki 4-dən 3-ü çıxanda 1 alınır və 4 3-dən böyükdür. Okey, cavabı tapdıq. Bəs digərlər nə idi? 71-də 7 və 1-in cəmi 8 verir sizə. 42-də 4 və 2-nin cəmi sizə 6-nı verir. 31-də 3 və 1-in cəmi sizə 4-ü verir. 20-də 2 və 0-ın cəmi isə 2-ni vermiş olur. Gördüyünüz üzrə ədədin rəqəmlərinə baxmaq lazım idi. Bir dəfə fərqi, bir dəfə cəmi və həmin ardıcıllıq azala-azala gedir. 48-ci sual keçən ilin qəbul sualına oxşar sualdır. İki sözü birləşdirməklə yeni bir söz yaratmalısınız. Bu zaman variantlardan istifadə etməyə çalışın. Məsələn, A variantında 1 və 3-ü götürsəniz, elə həmin sözləri birləşdirsəniz, nominat sözü alınacaq. Ona görə də elə cavabınız A variantı olacaq. Digər variantları yoxlasanız heç bir söz alınmayacaq. 49-cu sualda. Siz 3 dənə iç-içə fiqur görürsünüz. Birinci çöldəkilər kvadratdır. Bu kvadrat yəni olsa bütün şəkildə var. Buna baxmamın bir mənası yoxdur. Bütün variantlarda da görürəm. İçəridəki fiqura fokuslanırsınız. Bu fiqurun bir tərəfi var. İkinci fiqurda 2 tərəf var. Üçüncü fiqurumuz bilinmir. 4-də də yenə 4 dənə tərəf var. Demək ki, birinci fiqurda 1 dənə tərəf varsa, 2-də 2 dənədirsə, 3-də də 3 dənə tərəf olmalıdır. Yaxşı, bu tərəflər necə olmalıdır? Bütün tərəflər bu istiqamətdə gedir. Siz də bunu 3 dənə belə seçməsiniz. A variantındakılar tərəflər bərabər deyil. Bizim variantlarda görürsünüz, şəklimizin özündə variantlarda bərabərlik var idi. A variantını ona görə seçə bilməzsiniz. B variantı ümumiyyətlə 3-dən çoxdur, lazım deyil. C variantında heç bir problem yoxdur, istiqamətli istədiyimiz kimidir. D variantında 3 dənə tərəf var. Amma onun istiqamətləri əksinədir, bizə belə lazım deyil. Y variantında da problem yoxdur, eyni istiqamətlidir. Yaxşı, içəridəki fiqura baxsınız. Yenə bir tərəfi var, 2 tərəfi var, 4 dənə tərəfi var burada da. Amma istiqamətlər necədir? Bu cür getməlidir. İçəridəki fiqurda, yəni bu ardıcıllıq ödənməlidir. C variantında bizim ardıcıllığımız səhvdir, yəni ki, istiqamət olaraq səhvdir. Ona görə seçə bilməzsiniz. Amma Y variantı istədiyimiz ardıcıllıqdır. Ona görə Y variantı cavabınız olacaq. Növbəti suala baxırıq. 50-ci sualda qeyri-aşkar operatorlar bölməsinə aid olan sual nümunəsidir. Siz burada 1 üzərinə 3-ün kvadratı üzərinə 3-ün kubunu gəlsəniz, 37-ni alacaqsınız. Yaxşı, ikincidə 6 üstə gəlinsin 3-ün kvadratı üstə gəlinsin 1-in kubu sizə 16-nı vermiş olacaq. Üçüncüdə 7 üstə gəlinsin 5-in kvadratı üstə gəlinsin 2-nin kubu sizə 40-ı verəcək. Cavabı tapmaqdan ötürü 5-in üzərinə 3-ün kvadratını gəlirsiniz, üzərinə 4-ün kubunu gəlirsiniz. Bu isə topladıqda sizə 78-i, yəni A variantını vermiş olacaq. 51-ci sual. Sualın testin ən maraqlı suallarından biridir. Biraz zamanınızı alacaq. Deməli, gəlin bunu yazaq burada.
Birinci fokuslanmalı olduğunu sizə verilən şərtlərdən hansı ilə başlamalısınız, hansı sizə kömək edir? Baxıram ki, burada birincidə 2 rəqəmli ədədi bir rəqəmli ədədə bölüb, 2 rəqəmli ədəd alınıbdır. Bu yəni olsa çox ehtimallı bir sualdır. İkincisində f-in kvadratı 2 rəqəmli ədəd olmalıdır. Bilirəm ki, 1, 2 və 3-ün kvadratları bir rəqəmli ədədlərdirlər. Ona görə mən artıq f-i 4-dən başlayıb yoxlamalıyam. F məsələn 4 olsa, sizin C, Z-viz 16 olmalıdır. 5 versəm 25 olmalıdır. Amma bir məsələ var ki, sizə verilən 10 dənə hərf verilmişdir. Burada yazıb ki, şərtlərdir. Müxtəlif rəqəmlərə uyğundur. Yəni, müxtəlif rəqəm deyəndə siz 0-dan 9-a qədər rəqəmləri nəzərdə tutursunuz. Yəni, 10 rəqəm. Hər hərfə bir dənə rəqəm uyğundur. Mən indi F-ə 5 versəm, CZ-də 5 olacaq. Yəni, 5-dən bitəcək 25. Bunlar ola bilməz. Çünki F də 5, Z də 5 ola bilməz. F-ə 6 versəniz, bu 36 olacaq. Yenə 6 ilə 6 təkrar oldu, olmaz. 7-dir, 49, ola bilər, problem yoxdur. 8-də 64, ola bilər, problem yoxdur. 9-da 81, bu da ola bilər. Yaxşı. Siz burada fokuslansanız ki, siz C, D-ni Z-ə vuranda, Z-in özü ilə başlayan bir ədəd olmalıdır. Hansı ədədəsə vuranda özü ilə başlayan almaq istəyirsə, mütləq ki, bu ədəd 1 ilə başlamalıdır. Çünki, məsələn, Z-in yerinə 5 yaza bilərsiniz. 1-i 5-ə vuranda 5-dən başlayacaq. Sonra Z-in yerinə istənilən bir ədədi versəniz, həmin ədədi 1-ə vurduqda, həmin ədədin özü ilə başlayacaq. Amma, məsələn, siz C-yə 2 versəniz, 2-ni, məsələn, 3-ə vuranda 6 olur. 2-ni 4-ə vuranda 8 olur. Yəni, heç vaxt vurduğunuz ədədin özünü ala bilməzsiniz. Z-nin də 1 olduğu versiya bir dənə budur. Yəni ki, CZ 16 olmalıdır, F-dəki 4. F-i 4 tapdım. C bizdə 1-dir, Z-dəki 6-dır. İndi, C də dedim ki, 1-dir. D-ni saxlayırsınız. Vuranda 6-ya, siz 6 ilə başlayan bir ədəd almalısınız. Mən ən sadədən başlasam, ən kiçikdən. Onu 6-ya vuranda 60-ı alaram. Yaxşı, D-ni yerinə 1 yaza bilərəmmi? Yox, olmaz. Çünki C artıq 1-dir. Sonra gələn balaca ədədimiz 2-dir. 12-ni 6-ya vuranda artıq 72 alınır. Bizdə 6 ilə başlamadı o. Demək ki, aydın məsələdir ki, D-dəki 0-dır. Sizin qalan 3-cü ehtimalınız var. 3 vurulsun SM, yəni verilən şərtimiz. Üstə gəlsin QS bərabərdir LN-ə. Burada hansı rəqəmlərimiz qaldı? 2, 3, 5, 7, 8 və 9 qalıbdır. İndi mən bunları yoxlayanda başa düşürəm ki, S-in yerinə kiçik rəqəm yazmalıyım. İstər bura 5 ilə başlayan, istər 7 ilə, 8 ilə, 9 ilə başlayanları yazıb yoxlamağımın mənası yoxdur. Çünki mən 2-ni 5 ilə başlayan hər hansı bir ədədə vuranda, məsələn, ən balacası 52-yə vura bilərsiniz. Bu da sizə 104 verir. Bu artıq 3 rəqəmlidir. Bizdə axı LN 2 rəqəmli ədədi göstərir. Bu olmaz. Demək ki, siz S-i 2 və 3 olaraq yoxlamalısınız. Birincisi, gəlin ən balacalardan başlayaq. 2 vurulsun. 2. M-in yeni kiçiyi 3 yaza bilərsiniz. Üzərinə gəlirsiniz. Q ən balaca 5-i götürə bilərsiniz. S-dəki buradakı olmalıdır mütləq ki. Bunları toplayanda siz 98 alırsınız. Heç bir problemimiz yoxdur. Bu ola bilər. Sonra 2 vurulsun. 23-ü yerində saxlayıb üzərinə 72-ni gələ bilərsiniz. Çünki 5-dən sonra gələn ən kiçik ədədiniz burada 7-dir. Bu zaman siz 118 alırsınız. Bu 3 rəqəmlidir. Olmaz. Ümumiyyətlə 2 vurursun 23, üstə gələnsin 82-ni və ya 92-ni yoxlamanın mənası yoxdur. Çünki 3 rəqəmli ədəd alacaqsınız. Yaxşı, 23-dən bitdiksə 2 vurulsun 25-i yoxlaya bilərsiniz. Nəzərə alırsınız ki, burada Q-nin yerinə hər hansı rəqəm yazırsınızsa yazın. 2-ni 25-ə vuranda 50 olur. Yəni 50-nin sonu 0-la bitir. 0-ın üzərində də 2 gələndə biz ikili bir şey alacağıq. Sizdə S-də, N-də ikisi də 2 ola bilməz. Yəni bu o deməkdir ki, M-lər 5 ola bilməz. M-in yerinə, yəni 5 qoyub yoxlamağınızın mənası yoxdur. 5 yoxlaya bilmirəmsə, 27-ni yoxlaya bilərsiniz. 2 vurursun 27, üstə gəlsin hər hansı bir ədəd 2. Məsələn, bura nə yaza bilərsiniz? Ən kiçik 32. Bu zaman olacaq 86. Sizdə 6 var idi, axı Z-də 6, N-də 6 ola bilməz. Sonra deyə bilərsiniz ki, 2-ni vurum 27-yə, üzərinə 52-ni gəlim. Buradan 2-ni 27-yə vuranda 54 olur. Üzərinə də 52-ni gəlir, 106 oldu. Bu artıq 3 rəqəmliyə getdi, çıxdı. Yəni, daha sonrasını yoxlamamın yenə mənası yoxdur. 3 rəqəmli ədəd alacaqsınız.
2 vurulsun 28 üzerine gəlsin 32'ni yoxlaya bilərsiniz. Bu zaman 88 alırsınız. Həm el həm də n 8 ola bilməz. Sonra 2 vurulsun 28 üzərinə gəlinsin 52'ni yoxlaya bilərsiniz. Bunu da yoxlamamın nəsə mənası yoxdur. 2'ni 28'ə vuranda mən 56 alırdım. 56'ın üzərində 52, 108 edir. Ümumiyyətlə, bundan sonraki misalların heç birində 52'ni yoxlamamın mənası yoxdur. Bu hər zaman 3 rəqəmli ədəd verəcək. Lazım deyil. 2'ni 29'a vura bilərsiniz. Üzərinə ən balaca ədədiniz 32'ni gələ bilərsiniz. Bu zaman alacaqsınız siz 90. Biz axı sıfırı artıq D-yə yazmışdıq. Həm N 0, həm də D 0 ola bilməz. Sonra 2'ni 29'a vurub, üzərinə 52'ni yoxlamağın mənası yoxdur. Bayaq izah edelim, 3 rəqəmli ədəd alınacaq. Artıq içlərindən bitdim. Yəni S-ə 2'ni verdim, yoxladım. Cəmi bir dənə ehtimalımız düz oldu, o da birinci idi. Yaxşı, deyə bilərsiniz ki, 2'ni 3'ə vuraq da, yəni S-in yerinə 3 yazaq. 2 vurulsun o 3. Yanına yaza bilərsiniz 32. Üzərinə en kiçik ədəd 53'ü gəlməlisiniz. Bu zaman isə siz alacaqsınız 117'ni. 117 isə 3 rəqəmlidir. Bu da olmaz. Yaxşı, başqa nəyə yoxlaya bilərsiniz? 2 vurulsun 35'i yoxlamamın mənası yoxdur. Bayaq demişdim ki, M5 ola bilməz. Çünki rəqəmlər eyni qutaracaq, olmaz. 2 vurulsun 37'ni yoxlaya bilərsiniz. 2 vurulsun 37. Üzərinə gəlinsin, məsələn 23. Bu zaman 97 alacaqsınız. Həm M, həm də ki N 7 ola bilməz. Yaxşı, 2 vurulsun 38'i yoxlasaq, 2 vurulsun 38. Üzərinə gəlinsin 23. Bu sizə 99'u verəcək. Həm N, həm də L ikisi də 9 ola bilməz. 2 vurulsun 39, üzərinə gəlinsin 23. Bu olacaq 101, bu isə artıq 3 rəqəmi də ola bilməz. Bütün ehtimalları yoxladıq, çünki demişdik ancaq S 2 və 3 ola bilər. Bir tək ödənən versiyamız bu birincidir. Yəni ki, buradan o nəticəyə çıxdıq ki, bizim S-imiz 2'dir, M 3'tür, daha sonra Q 5'dir, N, L daha doğrusu 9, N isə 8'dir. Burada artıq siz 9 dənə rəqəmi yazmışsınız. Burada çatışmayan rəqəmimiz 7'dir və çatışmayan hərfimiz B-dir. Sizdən də olsa sualın şərtində B hərfini istəyirdi. Ona görə cavab olur B variantı. Testin biraz uzun zaman alan sualıdır, amma maraqlı suallar siyahısındadır. Deməli, gedirik 52-ci sualda. 52-ci suala baxdıqda birincisi rəqəmlərin fərqinə baxa bilərsiniz. 7-dən 3'ü çıxanda 4 qalır. 6'dan 2'ni çıxanda 4 qalır. Bu 16, 4 vurulsun 4 deməkdir. Aşağıdakı isə bunların fərqidir. 9'dan 4'ü çıxanda 5 qalır. 3'dən 1'i çıxanda 2 qalır. 5 vurulsun 2, 10'dur. 5 çıxılsın 2 isə bizə 3'ü verir. Yaxşı, 4'dən 2'ni çıxdınız, 2 aldınız. 7'dən 6'nı çıxdınız, 1 aldınız. Bu yuxarıdakı 2 vurulsun 1 deməkdir. Aşağıdakı sualı tapanın fərqi tapmalıyıq. 2 çıxılsın 1, o da bizə 1'i vermiş olacaq. 52-ci sual. Sualın şərtinin böyük olmağına, biraz uzun olmağına görə narahat olmayın. Əslində bir hissədə çox gözəl bir ipucu vermişəm orada. Yazmışam ki, şifrələnmiş ədədlərin hər birinin 6'ya qalıqsız bölündüyünü bilərək, onlardan birinin rəqəmlərinin cəmini tapın. 6'ya bölünmə qaydasını o dəqiqə yadınıza salırsınız. 6'ya bölünmə qaydası ədəd həm 2'yə bölünməlidir, həm 3'ə. 2'yə bölünmək o deməkdir ki, ədəd cüt rəqəmlər olmalıdır. Yəni, cüt rəqəmli ədəd olmağının mənə burada bir köməyi yoxdur. Çünki mənə buradan M istəmir. Bizdən istəyən rəqəm cəmidir. Amma o dəqiqə yadınıza salırsınız ki, 3'ə bölünmə qaydasında belə bir şərtimiz var idi ki, ədədin 3'ə bölünməsi üçün həmin ədədin rəqəmlərinin cəmi 3'ə bölünməlidir. Yəni, mən burada 6'ya bölünməni axtarıramsa, yenə 3'ə bölünmə qaydasını istifadə etməliyəm. Variantlarda baxırsınız ki, nə 19, nə 20, nə 22, nə də 23. 3'ə bölünmür. Burada bir tək 3'ə bölünən ədədimiz elə 21'dir. Burada da sualın şərti axı cəmi istəyirdi. Rəqəmlər cəmindən söhbət gedirdi. O ədədləri tək-tək oturub tapa bilərsiniz. Amma çox zaman alacaq. Ona görə rəqəmlərin cəmini elə bunu yadınıza salsanız tezcə cavabı tapa bilərsiniz. 54-cü sual yaş məsələsidir. Sizə 3 nəfərin yaşı verilibdir və onların ədəd ortası var. Sizdən istənilən həmin insanlardan birinin yaşını tapmaqdır. Gəlin yazaq. Sizin 3 nəfəriniz, biri Əlidir, biri Ceyhundur, biri isə Mahirdir. Bunların deyil yaşlarının ədədi ortası 24'dür. Yada salaq görək ədədi orta nədir? Ədədi orta ədədləri toplayıb həmin ədədlərin sayına bölmək deməkdir. Bizdə 3 nəfər varsa, onların yaşını toplayıb, bölsəm 3'ə, bu olacaq 24. Demək ki, o zaman bu 3 adamın yaşlarının cəmi mənə verəcək
x vurulsun 24, yəni ki, 72. Yaxşı, deyir 4 il əvvəl Mahirlə Əlinin yaşlarının ədədi ortası 12 olduğuna görə. 4 il əvvəl Mahirin M çıxılsın 4 idi yaşı, Əlinin isə Ə çıxılsın 4 idi. Bu iki ədədin ədədi ortası nə deməkdir? İkisini toplayıram, 2 nəfərdirlər axı. Bölürəm 2-yə, bu bərabərdir deyir 12-yə. Bunu biraz sadələşdirsək, M üstə gəlsin 50 çıxılsın 8 bərabər 24-ə. Demək ki, M və Mahir və Əlinin yaşlarının cəmi məndə 32-dir. Yaxşı, burada Ə üstə gəlsin, C üstə gəlsin, M 72 yazmışdım axı. Bu x-i 32-dirsə, aydın məsələ ki, C-dəki 40 olmalıdır ki, bərabərliyimiz ödənsin. Sizdən nə istəyir? Ceyhunun 5 il əvvəlki yaşı. 5 il əvvəlki yaş demək, yəni ki, 5 yaş çıxmalısınız. 40-dan da 5-i çıxanda 35-i almış olacaqsınız. Yaş məsələlərində diqqətli olaq. 55-ci sualda. Bu sualda bir neçə bu tipli suallar görmürsünüz. Belə olanda nə edə bilərsiniz? Deməli, siz burada onu yazırsınız. Yəni birinci ədədi. Sonra 8 və 4-ü toplayın. 12. Daha sonra isə 5 və 8-i toplayırsınız. 13. Mən buradan elə bir bərabərlik yazmalıyım ki, 3-ü alım. Əgər ədədlərdən biri cütdürsə, onu 2-yə bölməni yoxlaya bilərsiniz. Burada 12-ni 2-yə bölsəniz olacaq 6. Yəni, ondan çıxırsınız 6-nı, onun üzərində daha doğrusu 6-nı gəlirsiniz. 16, 16-dan 13-ü çıxanda 3 almış olacaqsınız. Gəlin ikinci sualda yazın. 4 üzərinə gəlirsiniz. 14 ilə 20-nin cəmi 34. 34-ün yarısı 17. Çıxırsınız 5 və 9-un cəmi, yəni 14-dür. Bu zaman 7 və 17, 4 və 17-nin cəmi 21. 21-dən də 14-ə çıxanda siz 7-ni almış oldunuz. Cavabı tapmaqdan ötürü 2 üzərinə gəlirsiniz. 26 və 2-nin cəmi 28. 28-in yarısı 14. 9 və 4-ün cəmi 13 və bunu çıxmalısınız. 2 və 14-ü topladıqda 16, 16-dan da 13-ü çıxanda 3-ü almış olacaqsınız. Cavabınız oldu D variantı. 56-cı sual qeyri-aşkar cədvəllər bölməsinə aid olan sual nümunəsidir. Burada baxırıq, belə tipli suallarda ədədin rəqəmlərinə fokuslanın. 32-dən 11 alıbdı, 43-dən A-nı alıbdı, 24-dən 8-i alıbdı, 10-dan 1-i alıbdı, 13-dən də 3-ü alıbdı. Ondan biri almaq o deməkdir ki, siz orada 0 istifadə eləmirsiniz ya da nəysə vurma var ki, 0-a vuranda istənilən halda 0 alırsınız və 1-in özü qalıbdır. Ağlımıza gələn ilk öncə ədədin kvadratları məsələn yoxlaya bilərsiniz. 3-ün kvadratı 9-dur, üzərinə 2 gələndə 11 alırsınız. A kvadratı üstə gəlsin B-ni. Burada gəlin yoxlayaq. 2-nin kvadratı 4, 4-ün üzərinə 4 gələndə 8 verir. 1-in kvadratı 1, üzərinə 0-ı gələndə 1-i alıram. 1-in kvadratı 1, üzərinə 2-ni gələndə 3 alıram. Demək ki, ödəndi. İndi 43-dən 4-ün kvadratı 16, 16-nın üstünə də 3-ü gələndə mən 19-u aldım. A bizdə oldu 19. İkincidə 32-dən 7 alıbdı, 43-dən 13 alıbdı, 24-dən S-ni, 10-dan 1-i, 12-dən 5-i qoydu. Artıq 10-dan 12-yə baxmamın çox da bir mənası yoxdur, mənə çox da kömək eləməyəcək. Sadəcə bir 13-ün orada sizə kömək edə bilər ki, 1 üstəgəl 2-nin kvadratı ağlınıza gəlsin. Yoxlayaq görək. 3-ün üzərinə 2-nin kvadratına gələndə 3 üstəgəl 4, 7-ni verir. 43-də 4-ün üzərinə 3-ün kvadratı, yəni 9-u gələndə 13-ü verir. Demək ki, burada A üstə gəlsin, B-nin kvadratı imiş. İndi 2 üzərinə gəlsin 4-ün kvadratı, yəni 16, bu olacaq 18. Yaxşı, 32-dən B alıbdır, 43-dən 25 alıb, bu o dəqiqə ağlıma gələn o Pifagor teoremindəki 3-ün kvadratı üstəgən 4-ün kvadratı 25-in verməyidir. Yəni, ədədin rəqəmlərinin cəmidir bu. 24-də 2-nin kvadratı 4, 4-ün kvadratı 16. 4 ilə 16-nı toplayınca 20-ni aldım. 10-da 1-in kvadratı 1, 0-ın kvadratı ilə 0, 1 ilə 0-ın cəmi 1-i verdi. 12-də 1-in kvadratı 1, 2-nin kvadratı bizə 5-i verdi. İkisinin də cəmi bizə, daha doğrusu 1-in kvadratı üstünə gəlirsiniz, 2-nin kvadratı 4, ikisi birlikdə 5-i verdi. İndi B-ni tapanda 3-ün kvadratı 9, 9-un üzərinə 2-nin kvadratı, yəni 4-ü gələndə burada olacaq 13. Sizdən istənilən bu 3 ədədin cəmidir. 19 üzərinə gəlinsin, 13 üzərinə gəlinsin, 18. Bizə burada 50-ni vermiş olacaq. 57-ci sual. 57-ci sualda birinci sualın şərtləridir ki, rənglənmiş hissənin sahəsi neçə olar? Rənglənmiş hissə S rəngli bərabərdir. S kvadrat çıxılsın S halqa. Yaxşı, sizin burada kvadratınızın bir tərəfi 8-dir. Bu tərəfi də 8-dir. Yəni, kvadratın sahəsi 8 vurulsun 8, 64-dür.
Bəs bu halqanın sahəsini necə tapıram? Halqanın sahəsi bu böyük dairədən kiçik dairəyə çıxmaq lazımdır. S böyük çıxılsın S kiçik. Dairənin sahə düsturu pi r kvadratıdır. Bizdə böyüyün radiusu nədir? Ya istəyirsiniz buradan baxın. Bu olsun 3 və yaxud da buradan baxın yenə 3'dür. 3'ün kvadratı 9, yanında da pi'sini yazırıq. Kiçik dairənin sahəsi odur ki, buradan istəyib belə baxın 2 və yaxud da belə baxın yenə 2, 2'dir. O da olur 2 pi r kvadratı. Pi r kvadratımız yəni r'ın yeni 2 yazırsınız. Olur 4 pi. Bu da oldu 5 pi. Mən də demişik ki, şərtdə 3 olsun pi. 3'ü də 5'ə vuranda 15 oldu. Sizdən də sahəni istəyir. Halqanı tapdınız, yazın burada yerinə. Çıxanda fərq olacaq 49. Yəni Y variantıdır. Davam edirik yuxarıda suala. Sözləri, hərflər fərqli verilib, siz onu düzəltməlisiniz. Birinci sözümüz olacaq cəsarətli. Cəsarətli. İkinci sözümüz olacaq qorxmaz. C variantı olacaq sarsılmaz. D variantı imkansız. Y variantı isə şücaətli sözü olacaq. Bunlardan A, B, C, Y variantları müsbət mənalı ifadələrdir. Yəni qorxmaz, cəsarətli. Amma D variantı nəysə mənfi olduğunu göstərir, yəni imkansız. Ona görə fərqli olan bir şey D variantıdır. 59-cu suala baxırıq. 59-cu sual mətnin məntiqi təhlili bölməsinə aid olan sualın nümunəsidir. Ona görə gəlin cədvəli quraq. Cədvəli qurarkən fikir veririk ki, bizdə deməli 4 nəfərimiz var və 4 dənə peşəniz var. Ona uyğun cədvəl birinci quraq. Sizin peşələriniz biri çörəkçidir, biri həkimdir, biri mühəndisdir və biri də polisdir. Buna uyğun cədvəl qursaq, gəlin indi için tamamlayaq. Deməli, şəxslərimizi burada yazacağım. A, B, C və D. Peşələr, demək, çörəkçi, həkim, mühəndis və polisdirlər. Şərtləri tək-tək oxuyaq. Deyir, A və B qonşudurlar, həmişə eyni avtobusda gedirlər. Sizin A və B-niz qonşudurlar, avtobusda gedirlər. Polis həkimdən və mühəndisdən yaşda böyükdür. Polis, həkim və mühəndisdən yaşda böyükdür. A həmişə D-ni dominoda udur. A həmişə D-ni dominoda udur. Çörəkçi həmişə piyada gedir. Bu çörəkçi piyada gedirsə, demək ki, bu nə A ola bilməz, nə də B. Çünki onlar avtobusda gedirdilər axı. Sonra deyir, polis həkimlə qonşu deyil. Polis və həkim qonşu deyillər. Qonşu deyillər. İndi B C-dən yaşda böyükdür. B C-dən yaşda böyükdür. Və deyir, polis mühəndisi bir dəfə yolda görübdür. İndi belə bir məsələ var ki, sizin A, B çörəkçi ola bilmirsə, bunlar mühəndis, həkim, polis olmalıdırlar. Təsəvvür edək ki, A və ya B-dən biri polisdir. Bu, əgər bunlardan biri polisdirsə, birinci deyək ki, aynı P polisdirsə, H-la, yəni mühəndislə, daha doğrusu həkimlə qonşu deyil. Deməli, polis həkimlə qonşu ola bilmirsə, mühəndislə olmalıdır və bunlar 7 avtobusda getməlidir. Amma burada şərtdə deyib ki, polis mühəndisi bir dəfə yolda görmüşdür. Demək, sizin nə A, nə də B polis deyil. Buradan o nəticəyə çıxdıq ki, A və B mühəndis və həkim olmalıdırlar. C və D isə çörəkçi ilə polis olmalıdırlar. İndi siz təsəvvür eləyək ki, mən C-yə polis yazıram. Polis. Mən də demişəm B ya həkimdir, ya da mühəndisdir. Sizin şərtiniz nə idi? Demişdi ki, polis həkimdən və mühəndisdən böyük olmalıdır. Axı burada həkim polisdən böyük olmuş olur. Demək ki, sizin C polis deyil də, bu çörəkçidir. C-yə çörəkçini yazırsınız. D isə avtomatik polis çıxır. Buradan ödəndi. Yaxşı, bizdə D ilə A bir yerdə oyun oynayırdılar. A D-ni həmişə udurdu. A kimdir? Polisdir. Amma bizdə deyir ki, polis kimi görmür, mühəndisi bir dəfə yolda görüb. Mühəndisi bir dəfə yolda görmüyor demək. Yəni mühəndislə hər zaman qarşılaşmır. O zaman A həkim olmalıdır ki, onlar dominoda qarşılaşsınlar. B isə mühəndis olmalıdır. Sizin cədvəliniz belə də tamamlanır. A-nın həkim olduğu, B-nin mühəndis, C-nin çörəkçi, D-nin isə polis olduğu variantımız C variantı oldu sizin cavabınız. Növbəti sualla davam edirik. Növbəti sualda qanun uyğunluğu istəyir. Sadəcə şəkil sualıdır.
Fikir versəniz, bu hissə 90 dərəcə saat əqrəb istiqamətində çevirsəniz, gəlib bura düşəcək. 90 dərəcə çevrilmədə. Buradakı hissələr olduğu kimi bura düşür 90 dərəcə. Yəni, heç bir dəyişiklik eləmirsiniz. İndi, bu hissəni 90 dərəcə çevirsəniz, baxıram ki, A variantı doğrudur. B variantında səhvdir, çox yuxarıdadır. C variantında düz çeviribdir, amma bu hissələr də çeviribdir. Olmaz, dəyişiklik eləmir. D-də də dəyişiklik olubdur, Y-də dəyişiklik olub. Bu olmaz. Bir tək A variantıdır. Yaxşı, o biri fiqurlar nədir? O biri fiqurlarda hər bir içəri qatlanır. Ona görə elə A variantımız hər zaman doğru çıxdı. Növbəti suala. 61 deyil, verilən nümunədəki məntiqi əlaqəyə görə analoji olaraq natamam cütlüyü tamamlayın. Mikroskop cihazdır, nanometr isə ölçü vahididir. Ona görə Y variantı cavabımız oldu. 62-ci sual. Yapın oyunlar bölməsinə aid olan sual nümunəsidir. Sualın şərtinə qeyd ki, siz 5 dənə rəqəm yazmalısınız. Yəni 1-dən 5-ə qədər ədədlər bura qeyd etməlisiniz. Fikir versəniz, sizin sətr üzrə 5 dənə boşluğunuz var. Amma sütun üzrə 4 dənə boşluğunuz var. Bu o deməkdir ki, siz sətr üzrə 5 ədədin 5-ini istifadə edəcəksiniz. Amma sütun üzrə siz cəmi 4 ədəd istifadə edəcəksiniz. Bu o deməkdir ki, birini istifadə edəməyəcəksiniz. Hansıdır, bunu bilmirik. İndi sualın şərtinə baxana biləcəyik. Birinci, burada baxmalısınız ki, hər hansı bir işarə ardıcıllığı varmı? Birinci görülən işarə ardıcıllığı 1, 2, 3, 4. 4 dənə işarə ardıcılığı var. Yəni, bura 1, 2, 3, 4 və 5 yaza bilərsiniz. Sonra, baxıram ki, bu hissədə, yəni bu sətirdə, yalnız 1 və 2 qalır. Aydın məsələ ki, 1-i bura yazarım, 2-ni bura ki, bərabərlik ödənsin. Yenə burada bir işarə ardıcılığı var. 3 dənə işarə ardıcılığı var. 2-dən böyüklər 3, 4 və 5 yazdıqsa ödəndi. Sonra nəyə baxırıq? Baxıram ki, burada bu hissədə bizim çatışmayan rəqəmlərimiz 1, 4 və 5-dir. Bura 1-i yaza bilmərəm, çünki artıq yazılıb, həm də nədənsə böyük deyil. 1 nədənsə böyük deyil, bura yaza bilmərəm. Bir aydın məsələ bura. Qaldı 4-dən 5. 4 burada yazılıbsa 4-ü bura yaza bilmərəm, 5 burada. 4 isə burada yazıldı. Sonra 4-dən böyük yalnız olsa bir dənə ədədimiz var, o da 5-dir. O da bura yazıldı. Burada çatışmayan 2 və 3-dür. 2-ni bura yazarsınız ki, 2-dən böyükçü də bura yaza biləsiniz. Sonra baxıram ki, burada başqa hansı hissələr tapa bilərsiniz. Burada, yəni bu sütunda 1, 4 çatışmır, bir də 5. Burada 5 varsa gətirib A-nın yerinə 5 yaza bilmirəm. Bura aydın məsələ 4-ü yazdıq. Burada çatışmayan 1 və 2-dir. 1 və 2-ni saxlayıram, çünki 1-dən 2-də yaza bilərəm bura. Bu hissədə 2-dən böyük ya 3 olmalıdır, ya da 4. 4 burada yazılıbsa 3 bura yazılmalıdır. Burada isə çatışmayan 2 və 3-dür. Artıq 3 bura yazılıbsa 2-ni bura yazmalıyam. Təkrar olmamaq üçün də 1-i bura yazıram. Sizdən istənilən A, B, C, D, Y-ni arzu yazmalısınız. A buradadır 4. B deməli olmalıdır burada 5. Sonra C buradadır 1. D 2 və Y 3 buradadır. Bu da hansı variant uyğun gəlir? Elə A variantı sizin cavabınızdır. 63-cü sual. Xəttlər bölməsinə aid olan sual nümunəsidir. Belə qarşılıq suallarda variantlarla işləyə bilərsiniz. Onsuz da bu sual artıq düşmə ehtimalı yoxdur. Variantlarda baxıram ki, bütün variantlarda 4 variantımızda belə bir işarə var. Bir tək A-da yoxdur. Yaxşı, bu lazımdır, yoxsa lazım deyil. Baxıram, nöqtədən sağda yuxarıdadır. Nöqtədən sağda yuxarıda belə bir işarə var burada. Şəklin əvvəlində verilibdir. Burada çəkilibmi bu? Burada olmalıdır, çəkilməyib. Demək ki, bu olmalıdır variantda. A variantı ona görə silirsiniz. Sonra, burada düz xətt var. B variantında var, amma C-də yoxdur. Qalan bütün variantlarda da var. Bu xətt lazımdır, ya yox? Baxıram ki, bu nöqtədən yuxarıdadır. Belə bir düz xəttimiz var. Çəkilibmi bu sonraki şəkildə? Çəkilməyib. Demək ki, olmalıdır. C variantında axı yoxdur o bu hissə. Demək ki, C variantı da ola bilməz. Sonra, baxırsınız ki, bu hissəyə. Bu hissə şəkildən nöqtədən aşağıya aiddir. Yəni, nöqtədən aşağı bu hissədir. Çəkilibmi burada? Yox, çəkilməyib. Olmalıdır. Y variantında o hissə boşluqdur. Olmaz. Qaldıq B ilə D-nin arasında. B ilə D-nin fərqinə baxsaq, B ilə D-nin fərqi bu hissədədir. Nöqtədən yuxarıya. Nöqtədən yuxarıya bu hissə. Burada çəkilibdir. Burada amma çəkilməyibdir. Demək ki, olmalıdır o şəkildə. D variantında yoxdur. Elə B variantında sizin cavabınız olacaq. 64-cü sual. 64-cü sualda
Sualın şərtini oxusanız, sizə 4 nəfər idmançı verilibdir və onların orada cinsləri qeyd edilib. Sizdən tapılan lazım olan bunlar hansı ardıcıllıqla finişi keçiblər. Və sizə deyir ki, verilən şərhlərdən 4 nəfərin şərhi var. İkisi doğru, ikisi yanlışdır. Buna mütləq qeyd edirsiniz. 2 doğrunuz var, 2 yanlışınız var. Şərtləri oxusanız, Emin şərti xətti ilk keçən qız olubdur. Enin şərhi xətti üçüncü keçən kişi olubdur. K-nın şərhi qadınla və xətti keçməkdə birinci olmayan oğlan ardıcıl keçir. C-nin şərhi isə M düz danışır. Baxıram ki, C və M-nin şərti arasında müəyyən uyğunluq var. Təsəvvür edək ki, daha doğrusu C doğru danışır. C deyir ki, M düz danışır. Demək ki, bu düz danışırsa, götürüb M-ə də düzü yazmalıyam. Bizdə əgər 2 dənə doğru varsa, qalan ikisi yanlış olmalıdır. İndi gəlin bunları uyğunlaşdırmaya çalışaq. 1, 2, 3 və 4-cü yerləriniz var. Okay. Bu sizin göstərdiyim ancaq yerlərdir. İnsanların oradakı rəqəmləri deyil. İndi M deyir ki, xətti ilk keçən qız olubdur. Təsəvvür edək ki, bizim ilkimiz qızdır. Sonra deyir ki, E'nin şərhi yalandır. Xətti keçən, üçüncü keçən kişi olub. Bu yanlış danışırsa, demək ki, kişi burada deyil. Okay. Kişi burada deyilsə, kişi ya 2-dədir, ya da ki 4-dədir. Artıq birə qız yazmışam, sonra yaza bilmərəm. K-nın şərhində deyir ki, qadınla və xətti keçməkdə birinci olmayan oğlan ardıcıl keçir. Mən bu qadını 2-yə yaza bilərəm, oğlan onda 3-də olacaq. Və yaxud da mən qadını 3-ə yazaram, oğlan 2-də də ola bilər, 4-də də ola bilər. Yəni, o da demir hansını əvvəl gedir. Yəni, bu qeyri-müəyyən, burada ehtimal çox olur. Mən burada hər hansı bir ardıcıl tapa bilərəmmi? Xeyr, tapa bilmərəm. Demək ki, mənim burada yazdıqlarım C-nin düz danışmağı elə səhv imiş. C düz danışmır, C əksinə yalan danışır. Əgər C yalan danışırsa, deyir ki, M düz danışır. O zaman M-in özü də elə yalan danışmalıdır. Axı C ilə M-in şeyləri bir-birinə oxşar idi. Qalan ikisi doğru danışmalıdır. Gəlin indi sıranı düzək. Birinci Rum rəqəmlərinə yazım ki, qarışdırmayaq. Sonra nə deyir? İndi xətti ilk keçən qız olub. Bu yanlışdır. Xətti ilk keçən qız deyil. Qız deyilsə bu qız 2, 3, 4-dən birində olmalıdır. Qız burada olmalıdır. E'nin şərhində deyir ki, xətti üçüncü keçən kişi olubdur. Bu doğrudur. Üçüncü keçən kişidirsə kişini buraya yazırsınız. K-nın şərhi də doğrudur. Deyir ki, qadınla və xətti keçməkdə birinci olmayan oğlan ardıcıl keçir. Bizdə ardıcıl yerlərimiz 1 və 2 qalıbdır. Əgər oğlan birinci deyilsə, oğlanı avtomatik 2-yə yazmalısınız. Qadın 1-də qalacaq. Qızdakı elə 3-cü yerdə qalmış olacaq. Sizə rəqəmlər düzməyə istəyir. Qadının nömrəsi 2 idi, oğlanda 3 idi, kişi 1 idi, qız isə 4 idi. 2, 3, 1, 4 elə A variantı cavabımız oldu. Növbəti suala baxırıq. 65-ci sualda sizdən istənilən belə qara ağ tipli suallarda A qara misallərini yadınıza salın. Deməli, bura ağdır. Ağla qaranı birləşdiribdir, nöqtə alıbdır. Ağ, qara sizə nöqtəni verdi. Bura qaradır, qara ilə ağı birləşdiribdir, qara, ağ, nöqtəni alıbdır. Qaradır, qara ilə qaranı birləşdirib, qaranı alıbdır. Ağla ağı birləşdirib, ağın özü alıbdır. Ya bunu bu cür yazın belə, yazmaq daha yaxşı təbii ki. Və ya da yadda saxlayırsınız. Eyni fiqur, eyni rənglər, eyni rəng alıb, yəni ağdır sonuçda ağlar alınacaq, qaracaq qaranlıq. Fərqlilərdə isə nöqtə alınmalıdır. Baxıram ki, yuxarıda bura ağdır, bura ağdır. İkincidə, yəni bunu yoxlasanız ödənəcək, hər ehtimal gələn onu da göstərim. Ağ, qara, nöqtəni alıbdır. Qara, ağ, nöqtə olmalıdır, nöqtə yazıbdır. Ağla ağda, ağın özü alınıbdır. Qara ilə qarada, qaranın özü alınıbdır. İndi variant öz bizə lazım olana baxsaq, ağla ağda ağ alınmalıdır. A variantında nöqtədir, C variantında qaradır, Y variantında qaradır. Qaldıq B ilə D arasında. Burada ağla ağ alınmalıydı. Doğrudan da B variantında burada qarada olmaz. D variantında ödənir. Yaxşı, yenə də o bizlərini də yoxlayırsınız. Qara ilə qara, qaranı verməlidir, oradan qaradır. Ağla qara nöqtəni verməlidir. D variantı doğrudur. 66-cı sualdır. 66-cı sual məsələdir. Məsələn, gəlin həllini buradan yazaq. Sizin də deməli 3 tip kitabınız var. Kitablarınızın da çəhrayı, mavi və sarı rəngi var. Deyir ki, çəhrayı ciltli kitabların sayının qalan kitabların sayına nisbəti 1-in 1-ədir. Deməli, siz də çəhrayını yazırsınız. Yaxşı, qalan kitablar nə idi? Mavi və sarı. Bunun nisbəti 1-in 1-ədir. Bu deməkdir ki, çəhrayının sayı mavi ilə sarının sayına bərabərdir. Yəni, o ikisinin cəminə bərabərdir.
Digərində deyir ki, mavi cildli kitabların sayının qalan kitabların sayına nisbəti. Qalan kitablar nə idi? Çəhrayı və sarı. Buna nisbəti 3-ün bölünsün 7-dir. O zaman 7 m bərabərdir 3 çəhrayı üstəgəlsin sarı. Deyir, sarı cildli kitabların sayı 8-dir. Gətirin sarı cildli kitabların bütün sarını harada görürsünüz, hərfini 8 yazın. C bərabərdir m üstəgəlsin 8. 7m bərabərdir 3 c üstəgəlsin 8. Yuxarıdakı tənlikdən bizə çəhrayını istədiyinə üçün m-i çəhrayına gəlin ifadə edək. C çıxılsın 8. Aşağını c vurulsun. Daha sonra 7 vurulsun c çıxılsın 8 bərabərdir 3 c üstəgəlsin 8. Adi tənliyi həll edirsiniz. 7 c çıxılsın 56 bərabərdir 3 c üstəgəlsin 24. 4 c bərabərdir 56 ilə 24-ün cəmi, yəni 80. C də bərabərdir 20. Yəni sizin 20 dənə çəhrayı cildli kitabınız var. O da oldu Y variantı. 67-ci suala baxırıq. 67-ci sualda tornacı dəzgahda detal hazırlayır. Ovçu tüfənglə ov edir. Dərzi iynə ilə paltarı tikir. Aşpaz qazanda yemək pişirir. Amma həkim xəstəni müalicə edir. Sağlamlığın aidiyyatı yoxdur. Yəni ona görə fərqli variant B variantı olacaq. 67-ci sualda. 67-ci sualda sizdən istədiyi burada qeyd edib ki, yəni sualın şərtinə başa düşəndə Euler-Venn diaqramı qursanız sizin üçün daha yaxşı olacaq. Gəlin burada bir dənə Euler-Venn diaqramını quraq. Sizdən deyir ki, bəzi A-lar B-dir, bəzi A-lar C-dir, bəzi B-lər C-dir və bəzi B-lər A-dır. Yəni oradan aydındır ki, A və B-nin ortaq tərəfi olmalıdır. Bir A-nız var, bir də B-niz var. Bunlar ortaqdırlar. Gəlin üzərində də A və B-ni qeyd edək ki, hansıdır. Bura olsun A, bura olsun B. Sonra deyir ki, bəzi A-lar C-dir, bəzi B-lər C-dir. Yəni burada bir dənə də ortaq tərəfiniz C-də olmalıdır. Buranı da bir dənə C çəkək. Sonra nə deyir? Deyir ki, F isə B deyil. F isə B deyilsə, görək başqa nə yazıb? Deyir, bütün F-lər A-dır və bəzi F-lər C-dir. Demək ki, digər o F çəkməli olduğumuz hamısı A-nın içində olmalıdır, amma C ilə də kəsişməlidir və B ilə kəsişməsi olmamalıdır. Yəni ki, içəridə çəkdiyim o balaca dairəmiz bizim F-dir. Bu isə F-dir, B ilə kəsişmir. İndi deyir ki, əgər heç bir K A deyilsə, yəni A deyilsə, A-ya aid olan hissələr olmaz. K hara ola bilər? Və buralar ola bilər. Yəni ki, əsas olacaq onun kəsişməsi. Buralar ola bilər və buralar. Yəni A-nın daxilinə daxil olmamalıdır. Burada səhvən keçdim, olmadı. Deyir ki, hansı fikir mütləq səhvdir? Mütləq səhv olan bu tipli sualdır. Onsuz da deyilməyi ki, məsələn, deyir ki, A bəndində bəzi K-lar C və B-dir. Bəzi K-lar C və B-dir, problem yoxdur, ola bilər. Bütün K-lar B-dir, ola bilər. Çünki dəqiq bilməm K haradır. Bəzi K-lar nə B, nə də C-dir. Məndə bəzi K-lar nə B, nə də C olmaya bilər. Məsələn, bir dənə dairəni burada kənardan çəksəniz, B və C-nin, yəni sadə kəsişsə tam içində olmasa ola bilər. Bəzi K-lar C və F-dir. Bəzi K-lar heç bir halda F ola bilməz. Çünki F A-nın içindəydi axı. Demişdik ki, K A deyil. Elə fərqli, yəni səhv variantımız D olacaq. Bütün K-lar C-dir, ola bilər. Niyə də olmasın? Yəni onlar qeyri-müəyyənlikdir. Əsas odur, D variantı mütləq səhvdir. Davam edirik növbəti sualla. Bu sualda sizdən at, ram, mart, may və tam sözləri verilibdir. Və onlar yenə diaqramda göstərilib. Sizin burada fokuslanmalı olduğunuz hansı hərfdə neçə dənə var? Əsas baxırsınız ki, bu ortaya. Bütün hərflərdə olmalıdır bu. Bütün hərflərdə olan, bütün sözlərdə olan hərfimiz nədir? Hamısında A var. Demək ki, bu orta A-dır. Bir dənə bunu ağızda tutsanız, onsuz da variant çıxacaq. Çünki 2-yə A yazılan, yəni C variantı gəlmədi. 2-də C, bir tək B variantı da doğrudur. Amma yenə də digərlərinə gəlin baxaq. Digərlərində. Baxıram ki, buradakı 3-dən 4 dənə sözdə olmalıdır. 4 dənə sözdə olan hərfimiz M hərfidir. Bir dənə yəni atda yoxdur. Sonra M, A-nı yazdıq. Sonra bu
Bir isə 3 dənə hərfdə olmalıdır. Ondan necə tapırsın? Yəni baxırsınız ki, hansı dairələrin isə var. Bax, bu dairədə var. Bu dairədə var. Okay. Bir də bu dairədə var. Bu 3 dənə dairə var. Bir bu dairədə yoxdur o. Bir də ki bu dairədə yoxdur. İkisində yoxdur, üçündə var. O da ki bizdə T hərfidir. Yəni burada oldu T. Onsuz istənilən 1, 2, 3 idi. 1-ə T, yəni ki B variantı. 3-də də ki M, yəni Y variantı. B variantı olsa yeni doğrudur. Gəlin o birlərinə də baxaq görək hansı hərflərdir. Baxıram ki burada, bu dairəyə baxsanız. Burada sizdə M-A hərfi də var, M-A-T hərfi var, bir dənə də hərf olmadı. O ilə mart sözüdür. Yəni ki, burada 5 R-dır. Bura martdır. Sonra 4-ü tapmaq istəsəniz, M-A, M-A, bir dənə də hərf olmalıdır. Bu aydın məsələ ki, burada bir dənə 3 hərfli söz M-A-da olan may sözüdür. Yəni ki, 4-ümüz Y-dır. Digərlərində və bu hissədə R, A, M hərfləri var. Ram sözünüz var idi. Bu söz. Bu hissədə, bu dairədə. Ancaq AT var, elə at sözüdür. Burada da qalıbdır, bu dairə. M, A, T elə mat sözünün özü də buradadır. Mat sözü yoxdur, burada tam sözü olacaq. Yəni, olsa ikisi də doğrudur. Okay. Gəldik növbəti suala. Apiologiya arıları öyrənir, dendrologiya ağacları öyrənir. Buna görə də cavabımız elə Y variantı oldu. 71-ci sual mətnin məntiqi təhlili bölməsinə aid olan sual nümunəsidir. Baxırıq ki, burada sizin 6 dənə şəxsiniz var və 6 dənə dayanacağınız olmalıdır. Bu 6 şəxs haqqında məlumatlar verilib. Ona görə dayanacaqları gəlin nömrələyək. Deyir ki, Y adlı şəxs axırıncı düşəndən dərhal əvvəl düşmüşdür. Axırıncı düşən kimdir? 6-da düşən. Ondan əvvəl nə gəlir? 5. Yəni ki, Y burada düşməlidir. B adlı şəxs birinci düşmüşdür. Birinci dayanacağa B-ni yazırsınız. S və A adlı şəxslər arasında bir nəfər düşmüşdür. Mən bilmirəm S-mi birinci düşüb, yoxsa A-mı birinci düşüb. Əsas odur ki, onların arasında bir nəfər olsun. İndi burada baxıram ki, məsələn, mən gəlin onu bir başqa rənglə göstərim ki, bilək ki, onlar ehtimaldır. Siz S-ni bura yazsanız, A-nı 3-ə yazmırsınız, bura yazırsınız. Bir nəfər olmalıdır arada. Burada aynen S-nin yeri dəyişə bilər. Fərqi yoxdur. Siz S-ni 3-ə yazsanız, məsələn 3-ə yazmaq istəsəniz, bu A-nı ya 1-ə yazmalısınız, ya da 5-ə yazmalısınız. İkisi də doludur. Yəni o deməkdir ki, S 3-də ola bilməz. Yaxşı, S-ni mən 4-ə yazsam, bu A ya 2-də olmalıdır, ya da 6-da olmalıdır. Yenə aydın məsələ, bu A ilə S-nin yerləri dəyişə bilər. Buradan o nəticəyə çıxıram ki, onsa B ilə Y-nin yerini dəyişə bilməzsiniz, olduğu kimi qalmalıdır. Bu yüzden A ilə Z mütləq biri 4-də olmalıdır. Digərləri ya 2-dədir, ya 6-dan, amma hansı dəqiqdir bilinmir. Deyir, avtobusdan sonuncu düşən A adlı şəxsdir. Bu ola bilər. Sizdən istənilən cavab da mütləq səhvidir. Qeyri-müəyyən ola da bilər, olmaya da bilər. Çünki A 2-də də, 4-də də, 6-da da düşə bilər. Z adlı şəxs ikinci dayanacaqda düşmüşdür. Yenə C 2, 4, 6-dan birində düşüb. Qeyri-müəyyənlikdir. A adlı şəxs 4-cü dayanacaqda düşmüşdür. Bayaq ki, yenə eyni. Düşə də bilər, düşməyə də bilər. C adlı şəxs 3-cü dayanacaqda düşmüşdür. C heç vaxt 3-də düşə bilməz. Bayaq izah etdiyim kimi. D-ni 3-ə yazsanız, siz A-nı ya 1-ə, ya da ki 5-ə yazmalısınız. B-də, Y-də 1 ilə 5-ə yazıldığı üçün ora biz silə bilmərik. Ona görə mütləq səhviniz budur, D variantı. Y-də deyir ki, D adlı şəxs dayanacaqdan sonuncu düşmüşdür. Bizim D-imiz 2, 3, 6-dan birində ola bilər. Əsas o ki, 4-də deyil. Yəni, burada problem yoxdur. 72-ci sual bağlantı bölməsinə aid olan sual nümunəsidir. Ən birinci gəlin yazaq, hər bir dairədə neçə xətt çıxır, yəni 2, 4, 4, 2, 3, 2, 4 və 3. Burada görək ki, 3 dənə 2-miz var. Yəni, onların qabağında nə ilə birləşim? 3 ilə 4, yəni birləşdiyi xətlərin sayı 3, 4. Buradakında da 3, 4, aşağıdakında da 3, 4. Mən bu 3, 4-ü ayrı edə bilmərəm təbii ki. Getdik onda 3-lərə baxmağa. 2, 4, 4 və buradakı 3-ünüz olacaq. 2, 2, 4. Aşağıda baxıram ki, bu 2-dir, 4-dür, 3-dür, 2, 4, 4, 3 və 2. Mən burada, məsələn, bu 3-ə baxsam, görürəm ki, nəyə birləşibdir? 2, 2, 4-ə. O hansına aiddir? Yəni, budur. Bura oldu 5. Yaxşı, bu 5-i tapdım mən buradan. 5-in birləşdiyi 2-ni müəyyən edə bilmərəm, amma 4-ü müəyyən edə bilərəm. 5-in birləşdiyi 4 nədir?
5'in birləşdiyi 4, yəni 3'dür. 3'ü yazdıq bura. 3'ün nəsinə xətt çəkirəm ki, yəni işlətdik. Yaxşı, 5'in birləşdiyi 2 dənə 2'ni bilirəm hansıdır. Birləşmədiyi hansıdır? Biri 6'dır, biri də 4'dür. Birləşmədiyi hansıdır? 1. Demək ki, o 1 burada olmalıdır. Yaxşı, 1'in birləşdiyi 3 və 4 hansıdır? 1'in birləşdiyi 3 8'dir. Yəni, bura 8'i yazıram. 1'in birləşdiyi 4 isə, bu 2'dir. 2'ni yazdıq bura. Sonra, baxıram ki, bizdə bir dənə də 3 var idi. O 3'ü tapdım. Biri 2, biri 4 idi. Yəni ki, bura 2'li, 4'lü bağlantı. O bizə 4 idi. 3'ün birləşdiyi, məsələn, 8. 1'ə birləşibdir, 1'i yazmışam. 2'yə birləşib yazmışam. Qalan yerə 7 yazmalıyam. Yəni, bura 7 olmalıdır. Yaxşı, 7'nin birləşdiyi 1 var 8 yazmışıq. 2'ni yazmışam. 3'ü yazmışam. Çatışmayan nədir? 6. Demək ki, burada 6 imiş. İndi 3 və 5'ə birləşən 3 və 5'ə birləşən 2 hansıdır? Elə 4'ün özüdür. Bizdən nə istəyir? A üstəgəl B-nin cəmi. 2 ilə 4'ün cəmi o üzə verdi 6-nı. Növbəti suala baxırıq. Fiqurları çalışdırın ki, bir-birinə birləşdirəsiniz. Birləşdirsəniz, onsuz da cavabı tapacaqsınız. Birincisi, mən bu 2'ni bu hissəyə gətirib çəkə bilərsiniz. Bax, bura. Bura 2'niz. Sonra bu 4'ü gətirib bu hissəyə çəkə bilərsiniz. Bura bizim 4'ümüz. Daha sonra 2'ni işlətdiniz, 4'ü işlətdiniz. Aydın olur ki, bu 3 ilə 7'ni birləşdirsəniz, belə bir dairə alacaqsınız. O hissə də olur. Bax, bura. Təsəvvür edin ki, bura 3'dür, buradakı 7'dir. Bu hissəyə isə 5'in özü qalmış olur. İşlətmədiyimiz nə oldu? 6 ilə 8. O da C variantı. Daha sonra 74-cü sual məsələdir. Bizdən istənilən 2 dənə hovuz verilibdir. Və deyir ki, sizin hovuzunuz 48 litrdir hər ikisi. Həm A, həm də B. A hovuzunu bir boru 8 saata doldurur. A hovuzunu boru 8 saata 48 litr doldurursa, bu aydın məsələdir ki, 1 saata 6 litr doldurmuş olacaq. B hovuzunda isə deyir ki, 6 saata, yəni tamamilə doldurmalı, yəni 48 litri doldurur. 48 litrdirsə, 1 saata bu 8 litr doldurmuş olacaq. Bizdən istənilən B hovuzunun qalan boş hissəsinin A-ya nisbətindən söhbət gedir. A-da qalan boş hissəni tapanda A üçün 48 çıxılsın 6T yazıram. Burada yazılan T zamanı göstərir. Təsəvvür edin ki, sizin bir hovuzunuz var və hər saatda 6 litr dolur. 6 litr dolursa hər saatda T saatın sonunda 6T olur. Nə qədər hissəsi boş qalmış olur? 48 çıxılsın 6. Eynisini B üçün yazıram. B bərabərdir 48 çıxılsın 8T. Bizdən istənilən B-nin A-ya nisbətidir. 48 çıxılsın 8T bölünsün 48 çıxılsın 6T. Bu deyir ki, 3'də 2'dir. Adi tənlik kimi həll edirsiniz. 3 vurulsun 48 çıxılsın 8T bərabərdir 2 vurulsun 48 çıxılsın 6T-yə. Buradan da alıram ki, deməli 144 çıxılsın 24T bərabərdir 96 çıxılsın 12T-yə. Elə 12T-miz bərabərdir 48'ə, T də bərabərdir 8. Daha doğrusu 4'ə. Bizdə 4 verilən elə saatımızdır. D variantı. Daha sonra növbəti sualımız qeyri-aşkar operatorlar bölmə, daha doğrusu aşkar operatorlar bölməsinə aid sual nümunəsidir. Sualı gəlin bir yerdə həll edək. Burada fikir verməli olduğumuz A və B-nin qiymətləridir. Onları düz tapsanız, onsuz sualın adı gələcək. Bizə verilib ki, A, R, 3B bərabərdir A kvadrat üstəgəl B kvadratı çıxılsın başqa bir operator. Bizə verilən 5 artı 12 bərabərdir 20-yə. Biz də bunu götürməliyik. Bu hissəyə fikir verməlisiniz. A nədir? Elə 5'in özü. Yaxşı, 12 nədir? 12 3B'dir. 3B bərabərdir 12. O zaman B nəyə bərabərdir? 4'ə. A kvadratı, yəni 5'in kvadratı. Üzərinə gəlirsiniz. B-nin kvadratı, yəni 4'ün kvadratı. Çıxıram. 5, həmin o başqa bir operatorunuz, C operatoru.
2 bir. Yəni 2 vurulsun 4. Bu da 8. Bərabərdir deyil 20-yə. 25 üstə gəlsin 16 çıxılsın 5 S 8 bərabərdir 20-yə. Adi tənlik. Bura 41 olacaq. Demək ki, burada 21-dir ki, 41-dən 21-i çıxanda mən 20-ni alım. Yəni D variantı oldu cavabımız. Növbəti sualla davam edək. Növbəti sualda siz yenə sözləri verilibdir, sadəcə hərflər qarşılıqda onu düzəltməlisiniz. Birincinin hər bir variantı gəlin ayrılıqda yazaq. Birinci sözümüz tərxundur. İkinci sözümüz çuğundurdu. Üçüncü badımcan. D variantı greypfrutdur. Y variantında isə ispanaqdır. Bunlardan hansılar göyərtidir? Tərxun və ispanaq, yəni A və Y variantları bizdə göyərtidir. Tərəvəzimiz çuğundur və badımcandır. Meyvə isə bu da bir dənə greypfrutdur. A, Y, B, C olan variantımız elə B variantı cavabımız oldu. 77-ci sual tərəzilər bölməsinə aid olan sual nümunəsidir. Sualın şərtində deyir ki, 7 fiqurun hərəsinin çəkisi 1-dən 7-yə qədərdir. Yəni siz ancaq 1-dən 7-yə qədər olan ədədləri istifadə edə bilərsiniz. Və sizdə istənilən üçbucaq üstəgələ kvadratın maksimal qiymətidir. Baxıram ki, mən tərəzilərdə hansı tərəfdə çox fiqur var, oradan başlayırsınız. Və bura 5 dənə smalik yazıbdır. Bura mütləq ki, 1 yazmalısınız smalikin birinə. Smalikin birinə 5 yazsanız, bura 5 olacaq. Bu 5 burada da bərabər, yəni ürək 5-dir. Deyə bilərsiniz ki, smalikin yeni 2 mi yazın? 2-ni yazsanız, 2 vurulsun 5, 10 eləyir. Mən bu tərəfə, yəni sağ tərəfə 5, 10 yazsam, bu tərəfdə 10 olmalıdır. Axı, mənim rəqəmlərim ancaq 1-dən 7-yə qədər idi. Yəni, 1-dən başqa ehtimalınız yoxdur burada. Harada ürək görürsünüzsə, ora 5-i yazırsınız və burada da 5-i yazırsınız. Smalik harada gördük? 1 yazırıq. 1 ilə 5-in cəmi aydın məsələdir ki, 6-dır. Yəni ki, bizim 5 bucaqlımız 6-dır. Başqa heç bir yerdə 5 bucaqlı yoxdur. Yaxşı. Tərəzinin hansı tərəfi aşağıyadırsa, yəni ora daha ağırdır. Ağır olan tərəf aşağıya olur. Burada 1-i yaza bilmirəm, çünki 1-i işlətmişəm. 2-ni yazmalıyam ki, 2 ilə 2-nin cəmi 4 versin. 5 də 4-dən böyük olduğu üçün aşağı çəkəcək tərəzinin qolunu. 3 yaza bilməzsiniz. 3 ilə 3-ün cəmi 6 verir. 6 tərəfi aşağıya olmalıdır. Burada tərs nəsidir? Yəni başqa qiymət onsuz da ödənmədi. Bura yazırsınız 2-ni, bura yazırsınız 2-ni. İşlətmədiyiniz rəqəm 1-i işlətmişsiniz, 2-ni işlətmişsiniz, 3 qalıbdır. 4-ü işlətməmişik. 5, 6 işlənilibdir, bir də 7 qalıbdır. Onsuz da burada deyir ki, maksimal qiyməti. Maksimal qiyməti bizim üçün fərqi yoxdur ki, bunun hansı 7-dir, hansı 4-dür. 4 ilə 7-dən biridir. Bura onsuz da 3-ü yazsanız, bu tərəf olacaq 7. 7 ilə də 4-ün cəmi 11-dir. 11 təbii ki, aşağıya olmalıdır, çünki ağırdır. Maksimal qiymət istədiyi üçün elə 7 üstəgəl 4 cəmi, yəni 11-i cavab olaraq götürə bilirsiniz. 79-cu sual. Sualı biraz böyüdəcəm ki, içəridəki fiqurları daha aydın görək. Baxıram ki, 3-dən 2-yə gəlibdir. Sualın istiqaməti var, bu cür baxa bilərsiniz. 3-dən 2-yə gəlmək o deməkdir, yəni ki, 1 çıxmaqdır. Yaxşı, bu 1 hardan gəldi? İçəridəki fiqurun sayı tərəfi 6 bucaqlıdır. Çöldəki isə 7 bucaqlıdır. Yəni 1 tapmaqdan ötürü 6-dan mən 7-ni çıxmalıyam. Yəni içəridəkindən çöldəkini çıxartdım. İçəridəki çıxılsın çöldəki. Yaxşı, 2-dən A-ya gəlmişəm, hələ bilmirəm necə gələcəm. A-dan 9-a gəlmişəm, yenə bilmirəm. 9-dan 3-ə gəlmək üçün bunu 3-ə bölməliyəm, düzdür? Yaxşı, başa düşdüm ki, bu dairə harada gördümsə, bölmə işarəsidir. Burada da bölmə işarəsidir. Amma nəyə bölüm? 9-u 3-ə bölməliyəm, yaxşı. 3 hardan gəldi? İçəridəki 6 bucaqlıdır, çöldəki də 3 bucaqlıdır. Yəni 6-dan 3-ü çıxıbdır. Yenə içəridəkindən çöldəkini çıxdı, böldü 3-ə. 3-dən 12-yə gəlib, vurma 4-ə. Yaxşı, harada bu ifadəni gördüm? Vurma deməkdir. Yəni, burada da vurmadır. 4-ü hardan tapdım? İçəridəki 8 bucaqlıdır, bu da 4 bucaqlıdır. Yəni, bu 4, 8 çıxılsın 4 deməkdir. Gəldik aşağıya. 12-dən 10-a gəlib, yəni üzərinə 2 gəlmək lazımdır. Daha doğrusu 2 çıxmaq lazımdır. 2 haradan gəlibdir? 3 çıxılsın 5-dən. Çünki içəridəki 3-dür, çöldəki 5 bucaqlıdır. İndi ondan B-yə gələcəyik. B-dən 5-ə, 5-dən də 15-ə gələndə yenə 3-ə vurmaqdır. 3-ə vurmaq haradan gəlir? İçəridəki 8 bucaqlıdır, 8-dən 5-i çıxıbdır. Okay.
Sonra 5-dən 16-ya gəlmək, üzərinə 1 gəlmək deməkdir. Çöldəki fiqurumuz 6 bucaqlı, içəridəki 7. 7 çıxılsın 6-dan gəlibdir. Burada isə içəridəki fiqur 6 bucaqlıdır, çöldəki də 4 bucaqlıdır. 2-yə bölübdür. Bu 2 haradan gəlibdir? 6 çıxılsın 4-dən. İndi bizə lazım olan bu A-nı tapmaq idi. A-nı tapmaq, dedik ki, bu vurmadır. Nəyə vuracam? İçəridəkindən çöldəkinin sayını çıxacam. Bizdə içəridəki 7 bucaqlıdır. Yəni 7, çöldəki isə 4 bucaqlıdır. 7-dən 4-ə çıxanda 3 qalır. 2-ni də 3-ə vuranda 6. Bizdə A oldu 6. Yaxşı, B-ni necə tapıram? B-nin içəridəki fiqurumuz 8 bucaqlıdır. Çöldəki isə 3 bucaqlıdır. 8-dən 3-ü çıxanda 5 eləyir. Onu 5-ə böləndə 2. A oldu 6. Bizə bunların bölməsini istəyir. Bu da oldu 2. 6-nı da 2-yə böləndə oldu 3. Yəni ki, C variantı. Sualda sadəcə diqqətli olmaq tələb olunur. Gedirik 79-cu suala. 79-cu sual pozan üzərində həll edə bilərsiniz və yaxud da mümkün deyilsə artıq şəkil çəkməyə çalışırsınız. Şəkil çəkmək dediyim, siz burada gözünüzün qabağını ya canlandırmalısınız beyində, ya da şəkli çəkin qabağınızda. Bizə kubdan danışdığı üçün 4 dənə tərifi ortadan çəkə bilərsiniz. Yəni ki, 4 dənə üzü çəkməlisiniz ən azı. Bu 4 dənə üzün 1, 2, 4 dənə üzünüz. Bir tərəfi yuxarıda olacaq, bir üzü aşağıda olacaq. Gəlin birinci bu üzdən, bu tərəfdən başlayaq. Bunu bura çəkdim. Yuxarısında bunu çəkməliyəm bu cür. Sonra bu tərəfində bu balaca kvadratlar olmalıdır. Yaxşı, birinci üz bitdi. İkinci üzə baxmalıyam. Mən bu ikinci üzü çəkəndə bu tərəfim buradadır. Bunun sağ tərəfinə üstəgəl çəkməliyəm. Üstəgəl də bu cür. Aşağısında isə x olmalıdır. Çəkdim. Bir dənə üzrüz boş qalır, yəni o da buradır. O da bilinməyəni. Deyək ki, fiqurun üzündəki təsvirlər fərqli. Yəni burada fərqli bir üz olmalıdır, fərqli bir tərəfdir. A variantına baxıram ki, burada x var. Bunu mavi ilə işarə edəcəm ki, qırmızılarla qarışmasın. Deməli, burada x-iniz var. Bu x hardadır? Bax, burada. Bunun yuxarısında siz bunu görməkdən ötürü çevirməlisiniz. Çevirsəniz, o gəlib düşəcək, bax, bura. X onsuz dəyişmir də, yəni simmetrik bir şeydir. Yuxarısı düzdür, bu hissəsində problem yoxdur. X da gəlib düşür, bu da bundan üstündə. Amma nöqtələr hardadır? Nöqtə dedim, kvadrat dedim. Yəni burada olmalıydı. Okay? Onların yeri səhvdir, yəni tərsinəsi çəkilib. A variantı ona görə səhvdir. Mavi ilə çəkdiklərimizi silə qarışmasınlar. Bildik ki, A səhvdir. A-nı sildik. Getdik B variantına. B variantında bu hissəmiz var. Bu nöqtələr, daha doğrusu kvadratlar. Kvadratın yuxarısında bu fiquru çəksəm, bu. İki üz, bu üz doğrudur. Amma bu üz bunun solunda olmalıdır. Buradakı sağında çəkibdir, o olmaz. Yenə mavi ilə olanlar silək ki, qarışmasınlar. B də səhvdir. C variantında bu üz budur. Çünki fərqli üz budur. Deyir ki, x da burada olsun. Yəni x-ın gətirib lap bu tərəfə çəksəniz və bura. Bu x bu hissədə kəsişir. Bunda tərsinəsi çəkib. Yəni bu cür olmalıydı. C variantı da ona görə səhvdir. D variantı bizim cavabımız olacaq. Amma görə birinci Y-ni göstərim. Y variantında baxıram ki, bu üz olmalıdır. Bu üz ya bu olacaq, ya da ki, yuxarıdakı olacaq. X-ində biri üstəgəllə, bu üz üstəgəllə qarşılıqlı üzdür. Bu üz də x-la, yəni üçü bir şəkildə ola bilməz. Burada üstəgəl də yazıb, x-i də verir. Bu ikisi görünürsə, heç vaxt bu şəkil, bu xətt görünə bilməz. İndi qaldıq D-ilə. D-nin fiqurunu biraz beyninizdə canlandırmalı olacaqsınız. Demək ki, sizin bu x-iniz, yəni daha çox x dediyim bu xətt, gəlib bura düşübdür. Buradır. Sonra gətirib bu üstəgəli, daha doğrusu bu bundan qarşı üzdədir, bu ola bilməz. Bu yuxarıdakıdır. Siz bu x-i gətirib bu tərəfə üstəgəli, bu tərəfə çəksəniz, burada. Sizin üstəgəli sualınız, yuxarısında da bu x, bu xəttlər olmalıdır, maili xətt. O da D variantında ödəyir. Çünki bu bilinməz üzüydü. Və bunlar heç bir qarşılıqlı üzdə deyil, problem yoxdur. D variantınız cavabdır. Sadəcə birazcıq beyninizi canlandırmalısınız sualda. 89-cu suala baxırıq. 89-cu, daha doğrusu 80-ci sualda sadə rəqəmlərin ardıcıllığına baxın. Fiqurların ardıcıllığına baxın. Birinci
şəkli bizdə. Dairə buradaydı. Gəlib bura, sonra gəlib bura. Bir vahid bu cür hərəkət edir. İndi buradadırsa aydın məsələdir ki, gəlib bütün şəkildə burada olmalıdır. A variantında oradadır, B-də oradadır, C-də, D-də oradadır, Y-də A'dır. Olmaz. 2-ni buraya yazıram. 2 isə aşağıya doğru hərəkət eləyir. Yəni sadə rəqəmin istiqamətində. O zaman axırda burada olmalıdır. A variantında boşluqda olmaz. D variantında da ağdı olmaz. Yaxşı. Üçüncü necə hərəkət edir? 3 buradadır. Sonra gəlib aşağıya. Bu bir ilə eyni cür hərəkət edir. Axırıncı fiqurda gəlib bura düşüb, yəni 3-də. Deməli 3-də buradası üst-üstədir, artıq bilinmir də. Yuxarıda burada olmalıydı. Baxın, qalmışdı mən B ilə C-nin arasında. C-də o çəkilibdir, amma B-də çəkilməyib. Ona görə elcamımız C variantı olacaq. 81 tərəzi sualıdır. Sadəcə 4 dənə tərəzilər görəndə 3 hissəni toplayırsınız bunu. K, M, L, N bərabərdir. N, M, M, sonra P, L. Burada M ilə M-in biri getdi. L ilə L getdi. N ilə N getdi. K bərabərdir. N, M, P. Fərqi yoxdur. Hərflər ardıcıllıqda fərqli ola bilər. Bir dənə D variantında ödənir. 82-ci sual. 82-ci sual yenə mətn məntiqi təhlildir və burada biraz ehtimal sualına gelib çıxacaq. Baxırıq ki, nə veribdir? Bizə verilən 1-dən 6-ya qədər dayanacağınız var və bu dayanacaqlarda maşınlar necə düzülübdür? Deməli, burada qeyd edilir. 1, 2, 3, 4, 5 və 6. 6 dənə maşınınız var. C markalı maşın 4 nömrəli yerdə dayanmışdır. C-ni gətdik 4-ə yazdıq. Daha sonra D və Y markalı maşınlar yan-yana dayanmışdır. D ilə Y mütləq ki, yanaşı olmalıdır. Amma bir məsələ var ki, bilmirəm ki, D əvvəldə dayanıb, yoxsa Y əvvəldə dayanıb. Bunun haqqında bir məlumat yoxdur. Yəni ki, onların yeri dəyişə bilər. A və F markalı maşınlar isə bunlar da yanaşı dayanmışlar. Yenə yuxarıdakı kimi bilmirəm A mı əvvəldə dayanır, yoxsa F mi əvvəldə dayanır. B və F markalı maşınlar isə yan-yana deyilər. Yəni B-nin yanında F ola bilməz. Birincisi, əgər yanaşı dayanmaqdan söhbət gedirsə, mən mütləqdir ki, 2 dənə yanaşı dayanın 5-dən 6-ya yazım, digərləri də əvvələ yazmalıyam. Yəni, mütləq ki, 2 yanaşı dayanlardan biri burada olmalıdır. Birinci ən sadəsi ilə aynanı F-i bura yazıram. A burada olsun, F burada olsun. Oxları qoyacam ki, yəni bunların yeri dəyişə bilər. B-ni məsələn bura yaza bilərsiniz, D ilə Y-ni bura yazaq. Fərqi yoxdur. Yəni, yenə D ilə Y-nin yeri dəyişir. B-nin də ki, D-nin və yaxud da Y-nin yanı dayana bilməməsi haqqında məlumat yoxdur. Yəni, yoxdursa yanlış dayana bilər. C-ni bura yeni yazıram. A-nı saxladıq. Burada aynen F 5-dən 6-da. B-ni bu dəfə gətirib 3-ə yaza bilərəm. D ilə Y əvvəldə olsun. Bunların da yeri yenə deyirəm, dəyişə bilər. İndi əsas məsələ buradadır. Artıq aynen F-i 5-dən 6-ya yazmıram. Aynen F-i əvvələ saxlayıram. Bura yazıram. D ilə Y-ni. Yenə deyirəm, D ilə Y-nin yeri burada dəyişə bilər. İndi demişdi ki, məsələn, mən B-ni 1-ə yazsam, gətir bura, F-i yaza bilmərəm, yanaşı olmaz da, ona görə A-nı bura yazıram, F-i də bura yaza bilirəm. Burada artıq oxu qoymayacam, çünki bunlar dəyişə bilməz. Çünki B ilə F yanaşı dura bilməzdir. C-ni burada saxlayırsınız. D ilə Y-ni yenə deyim, yerini dəyişə bilərsiniz, saxlayırsınız axırda. B-ni bu dəfə 3-ə yazsam, A ilə F-i yazmalıyım axı 1 ilə 2-ə. B-nin yanına F-i yaza bilmərəm, yəni 2-yə F-i yaza bilmirəm. A-nı yazıram, bu tərəfinə də F-i yazmış oluram. Oxları qoymayacam, çünki dəyişə bilmərəm. Çünki B ilə F yanaşı olmaz. Gəlin suala baxaq görək, suallarda nə veribdir. Deyib ki, mütləq səhvi istəyir sizdən. Aşağıdakilərdən hansı mütləq səhvdir? B markalı maşın 1 nömrəli yerdədir. Sizin 4 dənə ehtimalınız var, onun ikisində B birinci yerdədir. Ben buna mütləq səhv deyə bilmərəm. Okay? Çünki bu birdə ola bilər. D markalı maşın 6 nömrəli yerdədir. D 6-da ola bilərmi? Təbii ki, ola bilər. Son 2 ehtimalda oxlar qoymuşam. Yəni yerləri dəyişə bilər D ilə Y. Y markalı maşın 6 nömrəli yerdədir. Yenə Y hər iki ehtimalda 6-da ola bilər. A və B markalı maşınlar yan-yanadır. Bütün ehtimallarda, yəni daha doğrusu 3-cü və 4-cü ehtimalda, son 2 ehtimalda aynen B yanaşıdır. Y'də deyir ki, D və F markalı maşınlar yanaşıdır. D ilə F heç vaxt yanaşı ola bilməz. Heç bir halda D-nin yanında mən F-i görmürəm, görə də bilmərəm. Çünki onlar D-nin yanında Y olmalıydı. F-in də yanında A olmalıydı. Yəni bizdə onu yazmaq üçün bir yerimiz yox idi. Ona görə cavabımız elə Y variantı oldu.
83-cü sualda. Deyir ki, B markalı maşın 3 nömrəli yerdə dayanmışdırsa, B-nin 3-də dayanmağını istəyir. B harda 3-də dayanıbdır? Bir bu ehtimalda 1 yazıram. Bir də burada 2. Aşağıdakılardan hansı mütləq səhvdir? A markalı maşın 1 nömrəli yerdə dayanmışdır. Burada elə birinci A variantı səhvdir. Çünki B-də birinci ehtimalda A ya 5-6-dadır, ya da ki 2-dədir, 1 nömrəli yerdə deyil. Mütləq səhvimiz elə A variantı, amma digərlərinə baxıram. D markalı maşın birinci yerdədir. Bu ehtimalda D1-dədir, ola bilər. Y markalı maşın 1 nömrəli yerdədir. Yenə D ilə Y-ni ox qoymuşam, yəni yerlərini dəyişə bilər, ola bilər. F markalı maşın 5-ci yerdədir. F 5-də 6-da ola bilir. F yenə 6-da ola bilir. Ona görə A variantımız səhvdir. Sonraki sualda deyir ki, mən artıq burada yazdığım 1 və 2 ancaq bu sual üçündür. Bunlar lazım deyil bizə. Y markalı maşın 3-cü yerdə dayanıb. Aha, burada hansında Y 3-cü yerdə dayanıb, elə birincidə. Burada artıq bu oxu fikirləşmirsiniz, çünki ox lazım deyil. Y-nin stabil yeri 3-dür. Hansıların yeri dəqiq olaraq bilinər? Y-nin yeri dəqiq bilirəm ki, 1-dədir. D-nin yeri 2-dədir, yəni bu ikisini tapa bilirəm. Gəldik F-ə. F ya 5-dədir, ya 6-dadır. A-da ya 5-dədir, ya 6-dadır. Yəni tapa bildiyim B və D-dir. O da 1 və 2-dir. D variantı oldu. İndi isə gedək ötən illərdə çox məşhur düşən suallardan birinə. Bu sualda fikir verməli olduğunuz nədir? Deyir ki, eyni hərflərin eyni ədədlərə uyğun olduğunu bilərək cədvəldəki məlumatları əsaslanıb tapşırığı yerinə yetirin. Bu o deməkdir ki, haradakı A hərfi görürsünüz. Bir yerə tutalım ki, 2 yazmısınız, o hər zaman bütün test boyunca 2-dir. Burada şərtdə sizə demir ki, müxtəlif hərflərin müxtəlif ədədlərə uyğun olduğunu bilərək. Əgər o şərt desəydi, yəni heç bir hərfdə təkrarlanma, məsələn, A-ya da B-yə də 2 yaza bilməzdiniz. O şərt verilmədiyi üçün buradan anlaşılmalıdır ki, hər hansı bir 2 və yaxud 3 hərfə eyni bir ədədi yaza bilərəm. Əlavə bunu hardan bilə bilərsiniz? Burada saysanız 13 dənə hərfiniz var. Şərtdə nə deyibdir? Bir rəqəmli natur ədədlər. Bizim bir rəqəmli cəmi 9 dənə natural ədədimiz var. 1-dən 9-a qədər. 0 natural ədəd deyil, tam ədəddir. Onu saymırıq burada. Başa düşdüm ki, bizdə cəmi 9 dənə rəqəmin varsa və 13 hərfim varsa, burada mütləq təkrarlanma olmalıdır. İndi suallara tək-tək baxırıq. Deyir, 2 olmayanlar. Yəni, bunların içində hansı hərf yazılmayıbsa, demək ki, onlar 2-dir. Baxıram, A, B, S yoxdur. S-imiz 2-dir. D, E, F yazılıbdır. H, I yazılıbdır. J-ni yazmayıblar, J-yə 2-ni yazıram. Daha sonra G, M, N yoxdur 2, T-dir. Bununla işimiz bitdi. İşlətdik, qurtardıq 2-ləri. Deyir, bir əlavə etdikdə 3-ə qalıqsız bölünənlər. Bir əlavə etdikdə 3-ə qalıqsız bölünən 2 olmalıdır ki, 2-nin üzərinə 1 gələndə 3. 5 olmalıdır ki, 5-in üzərinə 1 gələndə 6 və yaxud da 8 olmalıdır ki, 8-in üzərinə 1 gələndə 9. Bunlar 3-ə bölünsünlər. Mən artıq S-ni, J-ni və N-i yazmışam. Bunlar 2-dir. Mənim artıq 2 ilə işim yoxdur. Yaxşı, F, M, H mı, hansı 5, hansı 8-i tapa bilmərəm hələ ki. Davam edirik. Deyir, natural ədədin kvadratı olanlar. Bizdə kvadratlar 1-dən 9-a qədər ədədlərinsə kvadratlar 1, 4 və 9-dur. Hələ hansı tapmıram. Davam edirəm. Cüt ədədən olanlar, cüt ədədlərim nədir? 1, 4, 6 və 8. 2-ni tapmışam da artıq. S-dir, J-dir, N-dir, bunlar tapmışam. Bərabəri olanlar S, J, N bildim ki 2-dir. 6-dan kiçik olanlar 1, 2, 3, 4 və 5-dir. Yenə S, J, N-i silirəm ki, artıq tapmışam. Yaxşı. Baxıram ki, F ilə H-dan biri 5, biri 8-dir. F-i başqa harda görürəm? Bax, burada F-i görürəm. F nə ola bilər? 5 mi, 8 mi? Təbii ki, 8. F-ə 8-i yazıram. F 8-dirsə, H da avtomatik 5 olmalıdır. H-a 5-i yazdıq bura. F baxaq görək, başqa heç bir yerdə yoxdur. 8 onsuz işlətmirəm. 5 bir də harada var idi burada? Yəni ki, 5-in artıq təkrarı yoxdur. 8 də buradadır. O da F-i göstərirdi. Davam edirik. Sonra baxıram ki, bu hissədə 1, 4, 9 var. 1, 4, 9-dan burada olmayan hansı var? Bax, A yoxdur burada. D var. Q yoxdur. Bir də T var. Aydın olur ki, A və Q hər ikisi 9-dur. Çünki 9 burada yoxdur. A-ya və Q-yə 9-u yazırsınız. 9-ları sildik, getdi. Bu da getdi, bu da getdi. Sonra 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71, 72, 73, 74, 75, 76, 77, 78, 79, 80, 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, 90, 91, 92, 93, 94, 95, 96, 97, 98, 99, 100, 101, 102, 103, 104, 105, 106, 107, 108, 109, 110, 111, 112, 113, 114, 115, 116,
Biz burada artıq 9 işlətmişik. 1 və 4'ümüz qalıbdı. Burada da 4 və 6 qalıbdı. D, T'dən hansı var? Burada D var. Yəni ki, D bizdə 4'dür. D'yə 4'ü yazırsınız bütün yerlərdə. Qaldı 1. 1 demək ki, bizdə T imiş. 1'ə T'ni yazdıq. Sonra burayla artıq işiniz bitdi. Burada da işiniz bitib. Tons bayaqdan tutarmışdıq. 6 B və M-dir. Çünki B də M də qalıbdır. Burada hər ikisi 6 olmalıdır. B-yə də M-ə də 6'nı yazaq. Burayla da işiniz bitdi. Burada bərabəri olanlar onsuz da bərabəri olanları tapmışdıq. A ilə Q-nün bərabəri var idi. B ilə də M-in bərabəri vardı. Qaldı axırıncı hissəniz. Biri tapmışsınız T-dir. 2'ni yazmışıq, onun üstünə xətt çəkmişdim. D və Ə-dən D-ni tapmışam ki 4'dür. Okay. Biri də tapmışdım 2'ni. Bir dənə burada qaldı Ə. Ə deməli 3'dür. Ə'nin üstünə 3'ü yazıram. Baxıram ki, burada J, I hərfi qalıbdır. Hansı rəqəmi heç istifadə eləməmişəm? Bir dənə görürəm ki, 7'ni istifadə eləməmişəm. Demək ki, I də 7 imiş. İndi aşağıda bizdən istənilən məntiq sözünü tapmaqdır. Əjdaha və imtahandır. Onu burada kənardan yazacağım. Məntiq sözünü tapanda məntiq. Sizin M-iniz 6'dır. Ə hərfimiz 3'dür. Daha sonra N hərfiniz 2, T hərfiniz 1, I hərfiniz 7, Q isə bizdə 9'a bərabərdir. Bunu toplasaq 28 olacaq. Digər sualda əjdaha sözünü istəyirdi. Əjdaha. Ə hərfiniz bizdə 3'dür. J hərfi 2'dir. D hərfi 4'dür. A 9, H 5, A yenə 9. Bunu toplasanız 32 alınacaq. Axırıncı sualda imtahan sözünü istəyirdi. İmtahan. Burada isə I hərfiniz 7, M hərfiniz 6, T hərfiniz 1, A 9, H 5, A yenə 9, N isə 2'ni vermiş olur. Topladıqda 39'u alacaqsınız. Variantları da üstündə qeyd eləsəm 35, 85'də 28, 32 və 39 olacaq. Və növbəti sualımız. Sualda deyir ki, aşağıdakı diaqramda tələbələrin 2 fərqli kitab mağazasından aldığı kitablar barədə bəzi məlumatlar əks olunub. Tələbələrin 20%-nin hər iki mağazadan dedektiv kitab aldığını bilərək tapşırıqları cavablandırır. Birinci burada baxıram ki, burada tünd rəngdə verilənlər dedektiv kitab alanların sayını göstərir. Burada 32% birinci mağaza, ikincisi də 40'dır. Bu 32'nin 20%-i hər iki mağazadan alan idi. Qalan 12% bəs nədir? Ancaq birinci mağazadan alanlardır. 40%-in yenə 20%-i hər iki mağazadan alanlardır. Qalan 20% isə ancaq ikinci mağazadan kitab alanlardır. Deyir, yalnız ikinci mağazanın dedektiv kitab alanlar tələbələrin neçə faizini təşkil edir? Buradakı 20 elə bunu göstərir B variantı. Daha sonra növbəti suala deyir, tələbələrin neçə faizi hər iki mağazadan dedektiv kitabı almayıbdır? Dedektiv kitab alanlar, birincisi o 20%, yuxarılarda yazdığım 20%lər, hər iki mağazadan alınıbdır. Birinci mağazadan ancaq alanlar 12 idi, yalnız ikinci mağazadan alınan 20. Bunları toplasanız 52% olacaq. Yaxşı, bu 52% kitabı alıbdır. Bəs almayanlar neçə nəfərdir? 100-dən çıxmalısınız 52'ni. Bu da sizə 48% verəcək. Yəni D variantı. 90-cı suala baxıram. Deyir, tələbələrin sayı minimum 100 nəfərdir. Mən burada baxıram ki, elə bir ədəd yazmalıyam ki, o ədədin 20% tapılsın. 32% tapılsın. Və 40% tapılsın. Birinci bu ədədləri gəlin faizə çevirək. Bu aydın məsələ ki, 5'də 1'dir. 32'ni çevirəndə 100'də 32, hər iki tərəfi 4'ə bölsəniz, yuxarıda 8, aşağıda 25 qalacaq. 40% çevirəndə 100'də 40, bu da olacaq 5'də 2. Mən indi elə bir ədəd yazmalıyım ki, onu 5'də 1'ə, 25'də 8'ə, 5'də 2'yə vuranda tam ədəd alınım. O da olacaq 25 və 25'in misilləri. Yəni bunun ən kiçiyi 25'dir. Mənim şərtimdə sualda deyir ki, minimum sayı 100'dür. 100 nəfər ola bilər, amma bu minimum deyil. Bu səhvdir. Dedektiv kitab alanlar minimum 13 nəfərdir. Mənim minimum dedim ki, 25 nəfərim olmalıdır. Yaxşı, dedektiv kitab alanlar bayaq neçə faiz tapmışdım? 52%. 25'in 52%-ni tapmaq 0,52'yə vurmaq deməkdir. Bu doğrudan 13 nəfərdir. Bu doğrudur.
Yalnız birinci mağazadan dedektiv kitab alanlar sayı minimum 3 nəfərdir. Yalnız birinci mağazadan cəmi 12 nəfər, yəni 12% tələbə kitab almışdır. 25 nəfərin də 12%, 25 fırılsın, 0,12, bu da 3 nəfər deməkdir. Bu da doğrudur. Hansılar doğru oldu? Yalnız 2 və 3, o da A variantı. Növbəti sualda. 91-ci sualda deyil, 3 rəqəmli ədədin rəqəmləri barədə məlumatlardan istifadə edərək ədədi müəyyən edin. Aydın oldu ki, bu 3 rəqəmli ədəddir. Özü deyil. Deyir ki, 521. Rəqəmlərdən ikisi düzdür və onlar yerlərində deyillər. Yəni, ikisi mütləki doğru olmalıdır. 472-də rəqəmlərdən biri düzdür və o yerində deyil. 487 rəqəmlər düz deyil. Yəni ki, ədədimin rəqəmləri içərisində 4, 8 və 7 ola bilməz. 4 və 8, 7-ni harada görürsünüzsə siz, 4 də ola bilməz, 7 də ola bilməz. 7 ola bilməz. İndi mənim burada 4 ilə 7-ni silmişəmsə, burada bir dənə 2 qalıbdır. 2 doğrudur, amma yerində deyil. 2 ya birinci yerdə olmalıdır, ya da ikinci yerdə olmalıdır. Hansında da hələ bilməm. Bunu artıq istifadə edib qabana çıl qoya bilərsiniz. Birinciyə qayıdıb baxıram deyil, 521-də. Rəqəmlərdən ikisi doğrudur, onlar yerində deyil. 100% bunun içində 2 olmalıdır. 2 ikinci yerdə ola bilməz. Demək ki, o birinci yerdədir. Yaxşı. 5 ilə 1-dən biri ədədimin içində olmalıdır. 5 və yaxud da 1 qalıbdır. Amma hansı hardadır deyə bilmirəm. Ən son ikinciyə baxsam, son ikisinə baxsanız deyil, 130. Rəqəmlərdən biri düzdür və o yerində deyil. 175-dir. Rəqəmlərdən biri düzdür və o yerindədir. Mən burada 1, ikisi də birinci yerdə gəlibdir. O əgər doğru olsaydı, onun yeri doğru olmalıdır hər ikisində. Demək ki, mənim ədədim heç 1 də deyil. 1 də deyilsə, demək birincidə mən 5-ə baxmalıyam. Deyir, rəqəmlərdən ikisi doğrudur və onlar yerində deyirlər. 5 1-də deyil. Ya axırıncıdır, ya da ikincidir. Yaxşı, mən 5-i başqa harda görürəm? Axırda görürəm. Rəqəmlərdən biri düzdür və o yerində deyil. 5 demək ki, elə sonuncuymuş. Yaxşı, 5-i də sildik. Qaldı bir dənə ortadakı rəqəm. 130-da, bax, 1-i istifadə eləmədik, 3-ü istifadə eləmədik. Bir dənə qaldı 0. 0 deyir ki, düzdür, amma yerində deyil. Yəni 0 axırda ola bilməz. Onun da bir dənə boş yerimiz qalmışdı, ortadır. 205 sizin oldu ədədiniz. Yuxarıdakı suala baxırıq. Yeni il şənliyin, Şaxta babanın yeni il şənliyinə uşaqlara gətirdiyi hədiyyələrdən danışılır. Bu sualı həll edərkən nəyə baxırsınız? Baxmalısınız ki, nə qədər gəlincik götürülübdür, nə qədər oyuncaq götürülübdür, maşın oyuncağı. Bir Venn diaqramı kimi çəksəniz, bu hissədə təsəvvür edin ki, bizdə maşın götürənləri yazdım, bu tərəfdə isə gəlincik götürənlər. Maşın götürənlər uşaqların, ümumiyyətlə, torbadan 60% oyuncaq götürdü. Uşaqların yəni 60%. 0,6x deyirəm. Yəni, ümumi sayım x olsun. Gəlincik götürənlərim isə gəlincik. Bunlar da 0,5x olsun, yəni 50%. Ortada isə 3 nəfər var. Yəni 3 nəfər isə həm maşın götürüb, həm gəlincik götürübdür. Yaxşı. Bəs burada ola da bilər ki, uşaqların heç biri heç nə götürməsin. Ümumi sayımız x-dir. Maşın götürənlər 0,6x olsun, maşın. Gəlincik götürənlər 0,5x-dir. Hər ikisini götürənlər, hər ikisini 3 nəfərdir, bu yönsdə heç vaxt dəyişməyəcək. Heç birini götürməyənlər 0 yazacam ora. O da bilmirəm nə qədərdir. Hansı ədədin mən 0,6 və 0,5 hissəsini tapa bilərəm? Ən birinci ağlıma gələn 10-dur. Onun 0,6 hissəsi faizi, 60% daha doğrusu, elə 6-dır. Onu 0,5-ə vuranda 5. Burada da 3. Yaxşı. Bu Euler-Venn diaqramında mən bu maşını götürənləri, gəlinci götürənləri toplasam, çıxsam, hər ikisini götürənləri, üzərinə də götürməyənləri gəlsəm, mən elə bu x-in özünü almalıyam. Yəni 6 isə 5 gəlirəm, oldu 11. 11-dən 3 çıxanda qaldı 8. Mən 8-in üzərinə 2 gəlməliyəm ki, ona tamamlansın. Yaxşı, ondan başqa hansı ədədi götürə bilərəm? Onun misillərinə baxım, yəni 20-yə. 20-ni 0,6-ya vuranda 12 alıram. 20-ni 0,5-ə vuranda 10 alacam. Burada 3 onsuz da dəyişmir. 12 ilə onun dəmi 22. 22-dən də 3-ü çıxanda məndə qalacaq 19. 19-un da üzərinə 1 gəlməliyəm ki, mən burada həmin ədədi ala bilim. Ən axırda isə 30-u götürürəm. 30-un 0,6-sı 18, 0,5-ə vuranda 15, burada da 3-dür. 18-dən 15-i toplayırsınız 33, 33-dən 3-ü çıxanda 30-un özü qalacaq. Yəni ki, burada 0-dır. Heç kəs götürmür, başqa adam yaza bilmərəm. Bundan artığın yoxlamama ehtiyac yoxdur. Birini yazacağım, amma yeni göstərim. 40-ın
0.6-sı 24'tür. 40'ın 0.5-i 20'dir. 3 nəfər də bu. 24-ün üzərinə 20 gəndə 44 olur. 44-dən də 3 çıxanda 41. Mənim adam saymağı 40 idi. Necə oldu? Çox 41 oldu. Yəni heç buna yoxlamamın mənası yoxdur. Bundan sonrası da lazımlı deyil. Hansılar tapmaq olar deyil. Heç bir hədiyyə götürməyənlərin maksimum sayını. Heç bir hədiyyə götürməyənlərin maksimum sayı 2-dir. Bu tapılandır. 1 tapılır. Şənlikdəki uşaqların dəqiq sayını. Uşaqların sayını bilmirəm. Və yaxud torbadakı hədiyyələrin sayını bilmirəm. Yəni ikinci tapılmaz. Gəlincik götürən uşaqların maksimum sayı. Gəlincik götürənlərin maksimum sayı elə 15-dir. Bu tapılar. Maşın oyuncağı götürən uşaqların minimum sayını bu da tapılar. O da 6 nəfərdir. Bu da oldu. Şaxta babanın torbadakı hədiyyələrin sayını bunu tapa bilməzsiniz. Burada tapa bildiklərimiz maşın oyuncağı, gəlincik oyuncağı götürənlərin maksimum, minimum saylarını tapan olar, mümkündür. Və hədiyyə götürməyənlərin təbii maksimum, minimum sayını tapa bilirsiniz. Tapa bildiyiniz 1, 3 və 4-dür. 93-cü suala baxırıq. 93-cü sualda sizdən istənilənə 2 dənə ədədin cəmini tapmaqdır. Yaxşı, bu ədədlər hansılardır? Birincisi şərtlərə baxırsınız ki, deyir ki, bu ədədlər 1-dən böyük, 50-dən kiçikdir. 1 ilə 50-nin arasında olmalıdır bu ədədlər. 1-dən böyük, 50-dən kiçikdir. Və sizdə 2 dənə ədəddir. Biri olsun A, o birisi olsun B. Bilmirəm 2 rəqəmlidir, yoxsa 1 rəqəmlidir. Onun heç bir məlumatım yoxdur. Deyir, ədədlərdən hər ikisi 3-ə qalıqsız bölünür. Ədədlərin hər ikisi cütdür. Əgər bu ədəd cütdürsə 2-yə qalıqsız bölünür. Həm 2-yə bölünən ədəd, həm 3-ə bölünən ədəd avtomatik olaraq 6-ya bölünməlidir. Yaxşı, 1-dən 50-yə qədər hansı ədədlər 6-ya bölünür? 6, 12, 18, 24, daha sonra 30, 36, 42 və 48 ancaq fokuslanırıq. Yaxşı, bizim oldu buradan 8 dənə ehtimalımız. Nə deyir sonra? Hər iki ədədin rəqəmlərinin cəmi 1-dən böyük, 7-dən kiçik olsun. 6-nın olsa rəqəmlərin cəmi 6-dır. 1 ilə 2-nin cəmi 3, problem yoxdur. 1 ilə 8-in cəmi mənə 9 verir. Bu artıq 7-dən kiçik olmur. Sildik getdik. 2 ilə 4-də problem yoxdur. 6 verəcək. 3 ilə 0-ın cəmi 3-dür. 3 ilə 6-nın cəmi 9-dur. 9 7-dən böyükdür. Olmaz. 4 ilə 2-nin cəmi bizə verəcək 8-i. Burada 8 də artıq 7-də, daha doğrusu 4 ilə 2-nin cəmi bizə 6 verir. 6-da problem yoxdur. Amma 4 ilə 8-in cəmi 12-dir. 12 7-dən böyükdür. Növbəti şərtdə deyir ki, rəqəmləri hasili 7-dən kiçik, 1-dən böyük olsun. Yəni 1 ilə 7 arasında olsun. 6-nın rəqəmləri hasili 6-da ola bilər. 1 ilə 2-nin hasili 2-də ola bilər. 2 ilə 4-ün hasili 8-də artıq 7-dən kiçik olmadı. 3 ilə 0-ın hasili 0 verir. Bu artıq 1-dən böyük olmadı. 4 ilə 2-nin hasili 8-dir. 8 7-dən böyükdür. Qaldı 2 ədədimiz 6 və 12. Bunların da cəmi sizə 18-i vermiş olacaq. Növbəti sual sudoku sualıdır. Sizdən istənilən qrafiki tamamlamanız və tamamladıqdan sonra isə alınan ədədlərə uyğun A isə üstə gəlsin, B də cəmini tapmaqdır. Birinci baxırsınız ki, bu qaralı yerə. Bunun içərinə 1-dən 6-ya qədər ədədlər yazmalısınız. Birinci baxıram ki, buradan hansı ədədlər çatışmır. 4-dür, 5-dir və 3-dür çatışmır. 5-i mən B-ni yenə yaza bilmərəm, çünki 5 burada yazılıb. 5-i bura yaza bilmərəm, qarşısında var deyə 5 bura getdi. 4-ü bura yaza bilmərəm, çünki bu sütunda artıq 4 var. 4-ü gətirib bura yazıram. 3 də oldu bura. Daha sonra bu hissəni tamamlamağa çalışsanız 1, 2, 3 çatışmır burada. Yaxşı, burada başqa nə çatışmır bu hissədə? 1 və 2 çatışmır. 2-ni bura yaza bilməzsiniz, çünki burada 2 var. 1-i yazarsınız bura, 2 oldu burada. Sonra gəlirsiniz bu hissəyə. Burada 4-ü bu hissəyə yaza bilmirsiniz, çünki 4-lər burada var. 4-ü ya yazmalısınız bura, ya da bura. B 4-dür, burada yazıla bilməz qabana. 4-ü bura yazdıq. Sonra 3-ü bura yaza bilmirsiniz. Nə D-yə, nə boşluğa. 3 getdi bura. Burada nə çatışmır? 1 və 6. 6 burada var. 6-nı bura yaza bilməzsiniz. 1 bura, 6 da bura oldu. Bu hissədə çatışmayan 1-dir. Bu da çatışmayan, deməli 2 və 5-dir. 2-ni bura yazırsınız, çünki burada yaza bilməzsiniz. 5 də bura düşdü. Yuxarıda ən çatışmayan hissədə, yuxarıdakı ilk sətirdə 3-dür. Sonra bu hissədə çatışmayanlar 5 və 6-dır. 5 burada var deyə 5-i bura yaza bilmirsiniz. 6-nı bura yazıb 5-i bura yazırsınız. Burada çatışmayan 1 və 6-dır. 1 avtomatik bura, 6 bura düşəcək. 2 və 4 çatışmır. 4-ü bura yazıb 2-ni bura yazırsınız. Burada isə çatışmayanlar
3 və 4-dür. 3-ü bura yazıb, 4-ü də bura yazırsınız. Sonda sizdən nə istənir? AC. AC bizdə neçə idi? 5. C isə 3. B 4. D isə 6. İkisinin cəmi bizə 99 verir. İmtahanda bunu yəni tam tamamlamasanız da olar. Sadəcə aydın olsun deyə tam tamamlayıb göstərdim sizə. 95-ci sualda bu tipli sualları görəndə 130-u 16-ya bölün. 130-u 16-ya böləndə 8 düşür. Qalığınız isə 2 olur. 115-i 16-ya böləndə 7 bura, 3 isə qalığınızdır. 146-nı 16-ya böləndə burada 9, qalıq isə 2-niz qalır. Sadəcə uyğunlaşdıracaqsınız. Deyir ki, fərqi 6 olsun. 8-dən 2 çıxanda 6, birinciyə A. Hasili 16 olsun, elə A. Yenə birinciyə aiddir. 2-ni 8-ə vuranda 16 edir. Hasili 21 olsun, 7-ni 3-ə vuranda 21 olur. Hasili 18 olsun, 2-ni 9-a vuranda olur. Fərqi 7 olsun, o da elə buradakı varianta aiddir. Bununla da 95-ci sualımızı izah edib bitirdik. Növbəti həftə sizlərin magistr 2-ci sınaq imtahanınızdır. Daha doğrusu qəbul imtahanınızdır, 2-ci şans imtahanınızdır. Hər birinizə bol-bol uğurlar arzulayıram. İnşallah ki, zəhmətinizin və əziyyətinizin bəhrəsini görərsiniz. İstədiyiniz universitetlərdən növbəti ildən tədris alarsınız. Bol-bol uğurlar hər birinizə.